Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Söz verdiyimiz kimi Arif Paşayev siyasi bloger, Azərbaycanda blogerlik edir və tanıyırsınız əksəriyyətiniz, efirimizə qoşulmuşdu. Bu dəfə başqa adamlar qoşacaq efirə, tər-tərdən şəhid ailəsimi, qazimi, kimlərsə qoşacaq. Üstəlik yeni problemlər, yeni xəbərlər və köhnə xəbərlərə də toxunacaq. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, sözü verək Akif Paşayevə, Arif Paşayevə. Arif Paşayev, Arif bəy, xoş gəlmişsiniz. Buyurun, canlı yayındasınız. Buyurun. İzləyicilərə də salamlayıram. Hər birinizə xoş gördüm. Bildiyiniz kimi, o günlərim danışdığımız kimi, bu Tətaran Məhkəməsi, Tətaran İcra Hakimiyyətində olan haqsızlıqlarla danışdı. Və mən sübut olaraq sizə də göstərdim, o ekspertiza rəyini özünüzə və bundan da savayı, yəni qisas olaraq məndən qisas almaq üçün Hüseyni qarşı tərəfə verirlər, heç bir səbəbsiz, əsassız. Qatil ailəsinə heç bir qanun kitabında yazılmıyor ki, qatil ailəsinə ananı 17 xüsusi amansızlıq müvəqqətlə yetirən bir cinayətkarə uşaq verilsin, 2 yaşında körpə. Və mən istəyirəm ki, birbaşa canlı yayıma mərhumə Leyla Məhərrəmin anasını qoşmaq istəyirəm. Siz birbaşa uşağın, öldürülən xanımın anasını qoşmaq istəyirsiniz. Hə, buyurun, buyurun, qoş. Mən dəfələrlə bildirmişəm bütün sosial şəbəkələrdə ki, yəni bu mümkünatı yoxdur. Heç bu xanımda bir yoxdur ki, göstərsin ki, yəni bu uşaq verilsin qarşı tərəfə. Hal-hazırda qoşuldu, axşamınız deyil. Özünüzü təqdim edərsiniz. Bir də kimlər şikayətçisiz, nədən şikayətçisiz, hamısını bir-bir danışın. Dirsəyinizi söküyün belə, tam ekran verin lab. Buyurun. Aşıqın Üfeyir. Məhrəm Ava Zülfiyyə, İsmail qızı, Tərtər rayonu Bayrıq küçəsində yaşayıram. Mənim qızım Məhərrəm Leyla, Vidadə qızını, yoldaşı boşanandan sonra gəlib sehizlərini gedib gətirmişik. Sehiz qapıda olanla gəlib anladıb, bir kəlmə söz deyirəm. Elə deyib, mənim qızımı öldürürdü, vurubdu. O, axırıncı bıçaqları da atası ilə bazısı görürdü. İndi biz deməyim odur ki, Qabil müəllim, mən çarəsiz bir anayam. Mənim balamın işinə heç kəs baxmır. Yuvadırlar, bu işi yuvadırlar, elə hey yuvadırlar bu işi. Bilmirəm nəyə görə, indi də iddia qaldırıblar ki, uşağı əlimdən alırlar. Hamı da bilir ki, qayda qanunda bu qatil ailəsində uşaq verir. İkinciyə qalan yerdə də Qabil müəllim, sizdən də xahiş edirəm, artıq dərəcədə bir çarəsiz ana kimi bu söhbəti, bu verişi işıqlandırıb. Axı mən o balamın 19 yaşında, balamın iyini ondan alıram. Elə bir vicdansızlıq olar ki, həmin o balanı mənim əlimdən alırlar. Uşaq da mənə öyrənibdir, tam mənlə yaşayır o uşaq. Mən onunla onsuz da getmişik, hara var getmişik, heç kəs mənim işimə baxmır, heç kəs mənim işimə baxmır. Oğlan 17 bıçağı yazıblar, 5 bıçağı. Nəyə görə? O həmin o qızı qovubdur, o qovulmanı yazmayıblar. Heç bir elə bir ki, bir nə deyir, bax belə, bir elə bir ki, kör öldürüblər. Anası da, atası da, hamısı da gülə-gülə deyirlər ki, hə, oğlunu eləyibdi, yaxşı eləyibdi, əlin içindən gəlibdi. Belə halda görükürdü bu. 50 min vermişəm, anası özü şəxsən mənə Gəncə Məhkəməsinin qabağında deyir ki, 50 min vermişəm, əli qurbanova, uşağı da səndən alacağım. Hələ birinci görüş məhkəmədə, ikinci məhkəmədə. Deyir, 50 min vermişəm, əli qurbanova, ikinci uşağı da əlindən alacağım. Sənin müəyyənə heylə qax çəkəcəm. İkinciyə qalan yerdə, bunlar əgər belədirsə də, nətər, mən bilmirəm nə danışmışam, mən bilmirəm nə deyəm. Hara gedirəm, heç bir ailə yalanlar ilə belə bir dənə, hə, yox, qutardı, getdi. Mənim işimə heç kəs baxmır. Mən bilmirəm dərdimi kimə deyəm, bir çarəsiz ana kimi. Mən nətər, mən bu Azərbaycan məndə vətəndaşıyam. Onlar mənim pulum yoxdur dənə, mən kasıb adamam dənə, mənə heç kəs baxmır. Elə bir ki, yad bir adamam. Ayın birində məhkəmədir. İndi də deyirlər ki, ayın birində məhkəmədir, hamıqda, əllərində də qətnamə var, elə bir insan
mənim balamdan qabaq öldürübdü, uşağı dayıya veriblər. Gəlin bunu dayıya verir, əlimdə də həmən sənət var mənim. Və hər gün deyirlər ki, hər gün Seymurdu, oranın icra işçilərindəndir. Şahik ardında bir, nə bilim, kimdir, bir də Şofin Nurəddindir, bir də o sədrin özüdür. Girirlər, deyirlər, otağa danışırlar, çıxırlar, danışırlar, çıxırlar. Bunlar da farklıdır hamısı. Onlar hamısı əlbir olub, bu Seymur onlara da rüşvət veribdir. Bir gün onu da rüşvət verdi, gəngi bunu bu. Bilmirəm, mən haradan başlayıb, haradan deyim. Çünki mən belə bir işə girməmişəm, başıma belə işlər gəlmirdi. Qalmışam mən belə, çarəsiz bir vəziyyətdəyəm mən. Bu, Arif bəy sual verir də başqa nəsə deyəcəkləri varmı? Yəni sizə müraciətiniz kimədir? Müraciətinizi bildirin yəni efirdən. Efirdən müraciətimi bildirirəm. O mən müraciətim odur ki, mənim balamın işinə heç kəs baxmır da. Heç kəs baxmır mənim işimə. Mən ancaq qalmışam belə. Hara gedirəm, mənim işimə heç kəs baxmır. Heç kəs mənim işimə baxmır ki, elə mən deyəm ki, bax, bu işim belədir, ya heylədir. Qanı batırdılar, indi də sağalırlar. Rüşvətdən almayanlarımız rüşvətdən alırlar. Kim rüşvət verir o tərəfdir. Hansıdır qayda qanunda, hansı ölkədə görür ki, qatır ailəsində uşaq verilir. Heç nə, Arif bəy, aydındır hər şey. Sadəcə hər dəfə çıxsın, bax, belə fəryad eləsin, qarğış qarğasın, nə bilim, sözünü desin, siz deyin, xanım desin. Bax, beləcə, bu onsuz da bilirsiniz mi, bu hökumətin sonuna az qalıbdır. Bu ilin sonuna olmazsa da gələn ilin birinci yarısına bu hökumət olmayacaq. Mən dəqiq əmin edirəm sizi. Sadəcə olaraq, dəyərli həmvətənlərim, haqq ədalət öz yerini tapacaq. Ancaq dünyada belə bir şey yoxdur ki, boşanıblar, cehizi gətirib, bu xanımın qızı boşanıbdır. Cehizi gətirib töküblər həyətinə. Cehizi həyətə tökəndə həmən o adam gəlibdir. Dəyə qalıb, dəyə. Nətər yəni, bu adam 17 bıçaq vuruldu, heç birisində bu adam səs çıxmadı. Axırıncı bıçaqda bir dənə səs çıxdı, yoldaşımla qızım gəldi, baxdılar, axıncı pişağı gördülər. Onlar qızım da gördü, yoldaşım da gördü. Qabil məni, onda ora yazmayıblar. Oğulmanı yazmayıblar. Bildim, 17 pıçağı vurubdu. Hala, gözlə bir deyilə, hala, gözlə. Bu danışdım. Onları yazmayıblar, 5 pıçağı göndəriblər gəncəyə. Bu harada görkür. Bildim. Deməli, deyələm, alladıb qıza ki, iki kəlmə söz deyəcəm. 17 pıçaq vurubdu, yəni 2 gündür boşanan yoldaşına deyək. Və 17 bıçağı 5-ə salıblar, 50 min pul verib işi bağlayıblar Gəncədə, Gəncə söhbətində. 50 min pul verib işi bağlayıblar, fikir ver, ha, gör, dəhşətdir, dəhşətdir. İndi bayaqlarda xanım danışa-danışa mənə atdılar o 8-ci mərtəbədən atılan qızın son dediyi, ölüm ayağında dediyi sözləri mən dəhşətə gəldim. Həqiqətən, Telegramda paylaşılacaq, baxarsınız, çox dəhşətli görüntüdür. Və xanımın indi deyir, 5 dənə bıçağa salıblar, 50 min pul verib türmədə yatmayıb. Yatmamağı cəhənnəm. Yox, türmədədir. Türmədədir, 120.1-dən veriblər. 120.2-ni verməyiblər, bəy. Hə də, yəni çıxacaq da türmədən çıxacaq o. Çıxacaq, 4 ilə çıxacaq. 4 ilə çıxacaq. Çıxacaq, bu cəhənnəm. İndi uşağı alırlar. A, bu psix nəslinə, psix ailəyə bu uşaq verilərmi? Niyə bax o ölən insanın, o da qızın anası, ailəsi, yaxınları var, qohumları var, onlara evladlığa verilmir, ancaq o qatil tərəfə verilir. Nə əsasdan verilir? Yəni bu psixdirsə, bu nəsillikcə bunlar psixdirlər. Bunlar bəzi məlumatları ilə Akif Arif bəy dedi keçin dəfə. Bunlar elə nəsli düzəməli nəsil deyil. İndi sözüm indi ondan getmir, dəyərli vətənlərim. Bu da aparıq neyə orqanınız adı satdıracaqlar da. İlham Əliyevin orqan mafiyası bu. Hökumət aparıq orqanınız adı satdıracaq. İliyiniz adı verəcək, vuracaqlar. Həm bəylərin iliyiz adı boşalıbdır. İliyiniz adını. Dəyərli soydaşlar, nə uzun sözün qısası, Nərmin hadisəsi görürsünüz. Bütün Azərbaycan ayağa qaldırdı.
Bütün Azərbaycan bilir ki, İlkin Süleymanov Nərminin qatili deyil. Ancaq yenə də Nərminin qatili kimi günahsız İlkin Süleymanov basıblar içəri. İlham Əliyin vecinə deyil. Bütün Azərbaycan bilir ki, Nərminin qatili bu deyil. Amma yalandan qatil kimi, günah keçisi kimi onu basıblar içəri. İndi bax burada da. Bax, bütün tərtər, bütün insanlar, hətta deyir baş prokuror Kamran Əliyevin yanında oldum. Kamran Əliyev də dedi ki, sizin bilirəm, hadisədən xəbərim var, hər şey öz yolunu tapacaq. Ancaq Kamran Əliyev belə sözünün üstündə durmur, pul hər şeyi həll edir ölkədə. Bu ölkədə ancaq puldur. Pul, pul, pul. Allah pula döndərsin İlham Əliyevi, onun sülaləsini. İnşallah mən də burada Arif Paşayev güclü blogerdir. Çıxacaq, bax, həftədə bir dəfə fəryad eləyəcəyik. Buradan deyəcək, balan ölsün İlham Əliyev. Ola bilər hələ ki, bunlar təzə çıxıb demirlər. Ola bilər bunlar demirlər. Amma mən bunların yerinə deyirəm, balan ölsün İlham Əliyev, balaların, nəvələrin ölsün. Nəticələriniz ölsün. Ay, bu işdə, bax, bu işdə, bax, bu qan batıranlar, əclaflar, 17 bıçağı, ekspertizan rəyini heçə sahib 5 bıçaq yazanlar bugün sabah o türmədən şeyə də çıxardacaqlar 1/3 çıxacaq. Yəni Allah bəlanızı versin, sizin başınıza gəlsin belə hallar, əclaflar, şərəfsizlər. Dəyərli vətənlərim, ona görə bax, kifayət qədər təcrübələriniz var. Balta, gündə bir balta hadisəsi baş verir. Kim kimi baltalayır, imkanlı adamlar baltalayır. Görürsünüz, türmədə yatan da yoxdur. Əhməd hardadır? Türmədə deyil. Bu Ağadadaş hardadır? Türmədə deyil. Ondan qabaq da balta hadisələri çox oldu, türmədə deyillər. Ona görə hazırlaşın. Hazırlaşın. Bunları, bu hökuməti deyəsən ilə balta ilə qovacaq. Öz silahınla vuracaq. Necə ki, Kamala Harris Trump'ı öz silahınla vurur. Deyir, 80 yaşın var, sən nə işin var prezident olmaq istəyirsən? Nə danışamırsan. İndi öz silahınla vururlar Trump'ı. Hansı ki Biden ilə vururdular Trump'ın ətrafı. İndi bu balta Əliyevlərin silahı çıxdı. İlhamə Quliyevə danışır, ancaq baltadan danışırmış. Balta ilə vuracağım, baltalayacağım deyirmiş. Sonra şey çıxır ortaya, nə dadını siz deyin, dəyərli vətənlərim. Ağadadaşın özü, bir çox başqaları. Hamısı balta, balta. Deməli ilə Əliyevlərin silahı bu rejimin silahı ilə baltaymış. Ona görə hər evdə də balta var, şükür Allaha. O qədər balta qorxuya saldı ki, polis balta görəndə deşik axtarır girməyə artıq. Yəni, hazırlaşın, əlbəttə ki, bir hərəkat olacaq, inqilab olacaq, bu soyusuzları qovacaq, elə bizi örgətdiyi baltalarla qovacaq. Bizi baltaya örgətdilər, baltaya meyilləndirdilər. Vəssalam. Çox sağ olun, Arif Paşayev, sənədləri zada göstərin, xanım da son sözünü desin, yola salın, siz də sənədləri göstərin. Siz də kimsə qoşasınızsa qoşun, bu mövzunun büyünlük bitirək. Heç bir şey oldu qalan. Hə, bəy, bu qazi var, qazini də qoşmaq istəyirəm. Bu Tətər Öncəra hükumətində şikayətçidir. Qoş, laf. Qəddar, Cəllad, Cəllad Müstəqim Məmmədov. O, gördünüz də videonu göstərdim, vətəndaş özünü necə yandırdı. Hə, mən onu tam göstərəmədim, çünki şikayət olardı özünə qəsd edəm. Hə, mən bir dəfə paylaşdım elə, şikayət olacaqdı deyə sildim mən də əksində. Təzdən şəkil qoydum. Benzin tökürü, belə benzin tökürü, ora qədər yoxdur. Spişkanı çəkənə qədər kəsib paylamaq olar. O benzin tökəndə... Mən ora kim elədim, orada şəkil qoydum, paylaşdım ki, yəni orada şəkil qoydum, kurallara uyğun olaraq paylaşdım. Bir dəfə şəkilsiz paylaşdım, sildi məni. Dəzdən o şəkil qoydum. Elə səsli istəyirdi, görüntülü yığamayacaq. Alo. Axşamı veriyorsun. Axşamı xeyir, axşamı xeyir Yusif. Axşamı xeyir, mənim. Bu qoşuram canlı yayımdasan, Qabil bəyəm canlı yayımdasan, kimlə şikayətlisən, nədə şikayətlisən, hamısını danış. Dələsin. Danış. Danışa bilərəm. Bəl, danış. Kimlə şikayətlisən, nədə şikayətlisən, danış. Əlfər oğlu, müsəlmə.
da şikayetim olmalı, ellerimden deyim. El vurumudur. Yani benim durumumu böyle psikolojik, yani benimle yaraşmayan bir adı. Dəfələnməyəm şu an xəstə olurdu, yaxınlaşmasam Müsənlər Məhməd Ovaki, mənim şu an xəstədir, özüm ekranam, bana kömək edə. Bana deyib ki, mənim problemlərim çoxdur, sən də bir tərəfdə bana düş olma. Mən sənin işlərinə baxmıram, get işinlə məşğul ol. Çox-çox yaxınlıqdan müraciət edirəm ki, yəni Müsənlər Məhməd o, 4-5 dənə qazı yanı bölümünü alıb, ki, mənim sözüm deyil, sizi yanı yaşayacağım. 4-5 tane qazı hər dəfə yanı videoda çəkir ki, mən qazıları baxıram, şəhərlərlə baxıram. Baxmır, yalan söhbətdir. Heç birinə baxmır. O şərəfsiz insan heç birinə baxmır. Bax, mən duşuamı kirədə qalıram, 44 günü döyüşdə olmuşam. Yəni, bu saat mənim qazım bağlıdır. Evimdə heç nə yoxdur, mən dözə bilirəm. Bir gün getmişəm mən pekarında misiyə çöy almışam, iki dənə çöy almışam balama görə. Şəhəm Məhmədov şərəfsiz yanın 3-4 dənə qazinin yanına alıb ki, mənim sözümü deyin, sizi dolandırayım. Şəhəm Məhmədov tərtərdən bəlkə 100 hektar torpaq alıb, bütün tərtərin 50%-ni ev titdirib, abi titdirib, nəqrimini ağarıb, hamısı da var, yəni ki, qorqada hamısını paylaşıblar, görüblər. Xarş edirəm ki, buradan yəni bu işə baxırsın, sizdən çox-çox xarş edirəm, mənim, yaşaya bilmirəm, dola bilmirəm. O əlinizə qazı kimi mənlə özümü yandırmaq istəyirəm, bezmişəm bu dünyadan. Yox, intihar çıxış yolu deyil, intihar çıxış yolu deyil. Mübarizə aparmaq lazımdır, haqqını tələb etməlisən və durmadan da Müstəqim Məhmədovdan haqqını tələb et. Çünki onun vəsifə borcusudur. Sözünü kəsirəm, dəfələrlə yaxınlaşmışam. Mənə deyir ki, veteranızdan gəl çıx başıma, nə ağrım. Deməyə, üzr istəyirəm, mənim yoldaşıma deyir ki, 24 yaşım var, canan gəlinsən, bu 4 dənə uşaq lazımdır eləyəsən. Şərəfsiz, 4 dənə uşaq deyəndə ki, sən mən deyib uşaq yaratmaram. Tınmır, uşaqdır, 4 dənə uşaqdır, uşağım var. Bunlar demək ki, sən mənim yoldaşıma deyilsən ki, qayıdım. 4 dənə uşağı sən ne edirdin, sənin 24 yaşın var. Xarş edirəm, mənim işlərimə baxırsın, məllim. Çox-çox xarş edirəm. Balamın canlarını içirəm ki, o 50 metr nəfər kim mən özümü yandırmaq üçün bezmişəm. Yandırayım özümü. Yox, yenə deyirəm, intihar çıxış yolu deyil. Ona denən ki, ay qadınayım, ona denən ki, o bəyəfəndiyə. Bax, indi Eşad Bəydayın birindən kanalı açır, başqa blogerlər var. Hər yerə qoşulsun, fəryad eləsin, tər-tərdən. Bunu kimi insanlar da cəlb eləsin efirlərə, hamı tər-tərdən fəryad eləsin. Tər-tər, o Müstəqim Məhmədov. Və salam, olsun, bugün sabah inqilab olanda da şaqqalasın, baltanı götürsün, geçsin evinə. Və salam, geçsin, girsin ailəsin, baltanı götürsün. Mən də məsləhətim budur. Sənin yerinə mən olsam... Fürsət düşən kimi baltanı götürüb ailəsinin içində girəcəm onu. Ona görə mən sana demirəm indi. Sabah indi demirəm ha, indi əleyhinəyəm hər şey. Sabah üçün inqilab zamanı, inqilab zamanı. Ay tər-tərilər. Müstəqim Məhmədov namusunuza, şərəfinizə dil uzatmayıb mı? Şəhidimizə, qazimizə dil uzatmayıb mı? So, hərə bir balta götürsün icra hakimiyyətinin onun qohumlarının. Onun o ora bura çörək verdiyi o ətrafına yığdığı qohumlarının üstə çıxmışsın. Vəssalam. Məsləhətim budur. Balta. Baltazar. Vəssalam. Tərcə etdi. Ona görə bütün hamını qızışdırın. Hamısı bütün tərtərlər gəlsin. Hərəsi öz fəryadını belə danışsın. 10 gün, 15 gün sonra bir də qoşulsun efirimizə. O biri kanallara da qoşulsunlar. Vəssalam. Sakit durmayın. Dəyərli vətən. O qədər danışacaqsınız. Bir yunis çıxıb onun qazını alacaq o Müstəqimin. Başqa nə problem var? Hər dəvə deyir, gedirəm icra başlı məni qovur, ailəsini təhqir edir, deyir. Bu da indi cavan oğlan da deyəmir, əlbəttə ki, orada 50 cürə aşağılayıcı sözlər deyir. Və salam. Belə olur, intihar eləyir, bax qazilər. Üstə, çox ağızdan xarab adamdır, Müstəqim Məhmədov. Ay İlham Əliyə, bax, icra başlıların şəhid ailələrinə, qazi ailələrinə deyir, qazi, niyə küçüklüyürsən?
bu qədər niyə küçülüyüb sən deyir. O belə sözlərin qabağında bu qazilər intihar eləməsin, nağarsın, ay eşşəkdən əmələ gələn məmurlar. Sonra deyirsiniz qazilər intihar eləyib. 106 qazi dünyasını dəyişdi, intihar elədi. Bir məmur cəzalandı mı? Hamısı da hansı məmura görə intihar elədi, biz onu bilirik. Bir cəciyi cəzalandı mı? Yox, deməli intiharların başında İlham Əliyev durur. Və salam, bir mənalı olaraq. Baş prokuror Kamran Əliyev durur. Ən çox hadisə haradan gəlir? Bir də bilişdimə görə az yaşlı Əşrəf Minnik maşını sürür. Nəyə görə sürür? Tətəli qonuları ötəri sürür. Əşrəf Minnik maşını sürür. Mən bir dənə ev ala bilmirəm, mən 4 uşaqlı Allah bu saat mənim evimin çəkilişdən gəliyib, xarın deyilmi bombunu boşdur, balamların boğulu boşdur, 80 minir maaşı sürür başçısının oğlu. Nəyə görə sürür, kimi qonundan ötəri sürür, bu hər yer maaşı alınsa, bu nədən 80 minir maaşı sürür, nədən sürür, bana bax deyil. Odur bax, İlham Əliyev, 80 minir maaşı sürür, 18 yaşı yoxdur, Müstəqim Məmmədovun bacısı oğlu, küçüyü. Nə tərsə? Oğlu. Ay çəkin, atın ay qardaşlar, çəkin, atın. Hər şey onun bütün o oğraşdıqlarını çəkin, sərvətlərini çəkin, yekə başlıqlarını çəkin. Onun əməllərini bizə deyin, biz paylaşaq hamısını. Sabahda fürsət yaranan kimi bütün tərtər cəmat hərəsi bir balta götürüb evinə dirənəcək, evinə qapısına. Vəssalam. Sağ ol qardaş, çox sağ ol. Elvin Umudovun qəbulunda olmuşam, Elvin Umudov. Qətər oyun cürə hakimiyyətin birinci mağdurdu. Elvin Umudovun yanında olmuşam. Bəli, olmuşam. O nə bildirib sənə? Yoxsa deyib ki, işimlə məşğul. Deyib bizim problemlərimiz çoxdur, bizim işimiz başımızdan aşırı, sənin işinə baxası deyirik. Deyirəm, nədər birəcə deyirəm, mənim sənin qoyub buraxıyız, sən şəhər darələrin, metrana, bizim şəhər darələrin, tərtələ baxasısa, niyə belə deyirsən, deyir ki, bizim problemlərimiz çoxdur, biz xərcət düşünmüşük, nə qarmışıq, sənə bir tərəfdən bizə faz olmaq, getişinlə məşğul, çağa baxmayın, gəlir. Dəxənəm onun sözüm abiyim. Şərəfsiz, şərəfsiz. Cəlladdır, cəllad. Məsələtləri buradan tərtərlər biləm ki, baxacaq, müstəqimlə danışırlar. Mən sizə bildirirəm ki, ən gözəl variant elə Arif Paşayevə də deyirəm, bax bu gənc. Tərtər kanalları açın. Tərtər TV. Tərtər TV. Məndə var, məndə var demək olar ki, soxsu tərtərlərdir. Şeydə, TikTokda. Bundan əlavə şey açın. Səhifələr açın, tərtər kanalları açın. İndi elədir ki, hansısa bir Facebook nədəsə birləşəndə insan, ay, burada təxribat olub, özləri təxribatik adamını soxurlar bir cümlə ilə, oranı qarışdırırlar. Amma indi elə eləməyin. Məsələn, tərtər YouTube kanalı, tərtər Facebook kanalı, tərtər, nə bilim, Instagram, TikTok kanalları açın və tərtərlər istər-istəməz orada yorum yazacaq, gələcəklər ora və bu başqa cür orada təxribat eləyəməyəcək müstəqim onun polisləri. Və orada tərtərdə olan bütün faciələri ora atın və daha da dəhşətli xəbərləri cəmaat atacaq ora və onları bizə də, biz də baxacaq, tapacaq, onu verəcək efirə və yaxşı olacaq. O barədə intihar çıxış yolu deyil, özünü niyə yandırırsan? Yanası uğraş Müstəqim Məmmədovdur, sən özünü niyə yandırırsan? Və salam, sadəcə səbr eləyin, onların yanma zamanı gələcək, yanma zamanı. Sözünü balından kəsirəm. Madəyə ki, görüşəndə gedib Madəyə görüşmüşdü. Bağın sözü deyilir, gedəndə Madəyə görüşmüşdü. Yəni, bir şərəfsiz, sən qorumaqdır. Mən zəhkərim, mən döyüşə gedmişəm. Öz ailəmin ötəri, bütün Azərbaycandan ötəri, anam bacımdan ötəri gedib görüşmüşəm. Madəyə gedib görüşmüşdü, nə harim, gəçib başıma. Madəyə ki, dur sürüşdü soldan. O sözü deyib mə, xayiş edirəm, bu işə baxatsız qatanam sizi. Gezmişəm olsa. Çox sağ ol. Ol deyir ki, 4 dənə uşağını incə edirdim ki, ilmə saxlaya bilməsəm. 4 dənə uşaq sağ lazımdır. Nə uşaq pulu verirsiniz? Sözü, zaman aynı, deyərlər yoxsa yox. Şərəfsizdir, şərəfsiz. O, elə şey qalmır. Oldu Yusuf, oldu qardaş. Sağ ol, Allah üçün mənim böyük. Sağ ol, sağ ol.
Arif bəy, siz sənəd sünəd də qoyun, yekun eləyək bu günlük. Sənəd sünəd nə varsa qoyun ortaya, o deyə göstərmişdiniz, mənə də atmışdınız. Göstərmiş, bir də eləyəcəm. Elə icra başının sifətini də göstərin, onu yibanlikini cəmaat görsün. İcra başının sifətini bir də eləyəcəm. Bu Elvin Umudovdu, hansı ki, baba, sifətinə bax. Cəllatdır, cəllat. Qaldır, qəşək gör də göstər biraz. Qaldır, atıca, aha. Biraz da bu tərəf ilə tam ekran ver. Ona bax, elə bil, anasının qarnında gündə 10 dənə xorenin mıxını tişləyib çıxan adamı oxşur. Gözlərinə bax. Oğraşın bir oğraş. Ona bax, anasının əmcəyin kəsən köpüyü ol. İndi göstərirəm sizə müstəqil mənbədə o şərəfsiz alacaq. O müstəqil mənbə, o bir böyük ver görək onu efirə görək. Böyük bir cür, böyük cür, nə tərcə cür. Sərhət açılsaydı verərdi, Paşinyana gedərdi, Paşinyan adamdır. Paşinyan adam. Ama buradan tapım da. Qohumlardandır da, istəyirəm qohumlardır. Yəni belə hərəkətlərinlə 120 min əhaliyə qənim kəsirdə, deməli bu, Vardanyanın sarıqsiyanı. Dəyələm, budur da, budur da, budur elmi bu, yoxsa bu? Gün müstəqim. Hə, bu da taxta. Hə, da bu şey tarantula kərtənkələsinə oxşuyur. Şey oxşuyur. Köpək ona bax, sən canın buna bax. Çünki quyruğu oxşuyur. Bığları da elə bir amcıq. Allah acıb getməsin. Düz 25 yaşında qadının amcığının tüklərinə oxşuyur bığlarına bax. Buna bax, buna. Ha, uğraş oğlu uğraş. Belə bığ olar ha. Bir bağını bığını İlham Əliyin bığını oxşadıq da. Buna bığa. Çömçək buyuruq. Sizə indi sənəti göstərmək istəyirəm. Tapa bilsəm inşallah. Mən atmışdım. Mən də göstərə bilərəm buradan. Deməli, mən göstərim sən danış. Elə mən göstərim sən danış. Yenə... Əvvəldən başlamaq istəyirəm ki, yəni... Gözə bax, aya, bunun gözünə bax, aya, bunun ağzına bax, aya, oğraşa bax, aya, amcıq yalayan ağızdır. O ağızı mən dodaqlara baxanda bilirəm ki, o dodaqlar çox şey yalayıbdır. Köpək oğluna, buna bax hələ qovun. Buna da ya, Tahir Qubadov, Tərtər rayon məhkəməsinin sədri. A, bunun arvadını nə? Hələ ki, onun bağlı saxlayaq, ayın bir məhkəmə. Hə, yaxşı, arvadın ağzına vermirəm hələ, onu da məhkəməyə qədər verməyək. Bu kimdir bu, yaxşı? Məhkəməyə qədər gözbəyək. Elə bilər ki, qeyrətdə çıxdı onun. Nə qəşək figurası var, hə, bunun. Nə qəşək figurası var. Onun əşbəridir, gənc artıraqlar məhkəmə. Dumbul, dumbul, yanaqlar. Buna bax, hə, yazdım. Uşaq da budur da, yəqin, şey, məhkə, şey. Hə, Seyir odur, Seyir odur, hə, mənim yanındadır. Demək var ki, çox mağlamdır. İnan ki, belə deyir, belə bir lafası mənim, yəni, belə bir vəziyyət. Buna bax, buna. Bu kim idi, daya? Prokuror, aya, bu kim, daya? Baş tutana oxşuyur bu. Bu baş tutana oxşuyur, dəyyusa oxşuyur, dəyyusa. Ha, bunun arvadının dilinin üstünə tökək biz. Bu mu verib sənətləri hazırlayıb? Ha, bu uğraşlardır bunlar. Buna bax, buna, buna. Bu nə idi, ayə? Ha, bu özünü yandıran. Nəysə, oldu bəy, çox sağ ol. Oldu, sağ ol. Hələ ayın birinə kim bunlara vaxt verək, birindən sonra. Məhkəməni saxlayaq, məhkəmə birindən sonra davam edəcək, inşallah. Mən onları elə günə qoyacam ki, onlar həmi 100 minlərlə pul versələr də canını qutarmayacaqlar. O, rəisdən tutun icra başına. Həmi elə günə qoyacam. Həmi də bin bir abr eləyəcəm onları. Çox sağ ol, var ol. Təhərləri göndər, kimi şikayəti var, inşallah bilmək çıxardırım.
Sağ ol varım. Sağ ol. Değerli vətənim, değerli soydaşlarım, Arif Paşayev idi efirimizdə. Efirimizdə Arif Paşayev idi və bu efirimizin birinci hissəsi qurtardı. Bir yarım saat söz vermişdik. Böyük bir faciədir. Və keçdik xəbərlərimizə. Hazırsınız mı? Qabildən irəli. Qabildən düzünə. Oo! Değerli mədələr, değerli soydaşlar. Hazırsınız mı? Getdik məzəli hadisələrdən elə başlayaq. Məzəli hadisələrdən başlayaq. Elə getdik. Polkovnikdən də. Polkovnik. Değerli mədələrin polkovnik iltifat. Ay, qoy, bir o qadına zəngirim. Qadına zəngirim. Ay, bir qadın var məni bezdirib. Ay, bir qadın var ki, məni elə bezdirib, elə bezdirib, elə bezdirib. İltifat, hamı iltifatın ölüsünü, dirisini söyür. Bir qadın var ki, iltifat üçün sino gedir. İltifat deyib, iltifat oturur. İltifatın quşu yazmışam elə adına. Baha görə. Görə götürəcəyim. Aksana səhv eləmirəm sadı. Ay, mən də bloka saldı, ay, bu, ay. İltifatın quşu. Aksana. Qoy görüm. Aya bunu bu saat ben görünə günə qoyacağım. Səbr eləyin. Qoy bunu bu tərəf ataq görək. Dəyərli vətənlərim. Bu məni niyə bloka mı salıbdı? Yoxsa... Aha. Görək indi bloka mı salıbdı? Yoxsa bu adam baxıram indi. Baxıram. Bunu deməli, yoxsa onun şəklini zadı verəcəyəm onsuz defirə. Onsuz defirə verəcəyəm o şəklini məkin. Baya görə. Hə. Görəsə götürür mü telefonu? Götürəcək. Tez bir skrin eləyim. Skrinlərdim burada da ki, bilən orada yadlanacaq. Salamın əleyküm. Nə tərsiniz? Salam. Mən niyə o biri telefonda bloka saldın ki? Mən dedim zəng eləyəcəm sizə. Kim? Qabildir danışan. Mən xoşum, mən bir adamdan danışam. Mən də normal bir insan bildim. Sən iltifatın quşusan. Bir başa quşusan, nazir döysən, məmur döysən, sən kimsən ki durub iltifatı müdafiə eləyirsən? Birincisi, ikincisi, nazir döysən, məmur döysən, sən kimsən? Sən səsini kəsən, sən arvatlar hamamından səsini çıxartma. Arvatlar hamamından səsini çıxartma. Petux nəslindir sənin, yanındakı arvadın dilinin üstünə tökür. Bir də cındır oğlu cındır. İltifatın arvadı, iltifatı göndərirsən, arvadının ağzına verir deyə iltifatı dəstəkləyir. Göt oğlu göt. Dəyərlən vətələn, dəyərlən soydaşlar, bu kimdir bax? Oğraş oğlu oğraş. Buna baba. Cırıqdır bax bu cırıq. Bu cırıqdır bax. 055-884-14-33. Ay, sənin arvadığın ağzına verim, nəslinin ağzına verim səni. Sən kimsən elə? Dəyərlən vətən, bax, buna bax, bu bud var, soskadır, bax, soska. Zəngirin bu dəqiqə, hər bir tərəfdən zəngirəsin buna. Bax, budur, bax, soskadır, irtifatın quşu qəhbəsidir. İndi gördü, yobrudur. Sən bu deməli, sən bəlkə də irtifatsan, sən bunu qayırırsan, ha, bu, sən klient kimi gəlibsən, ha, bu arvadın yanına. Ay, bildim, ay, sən Vagif imişsən, ay, sənin ax saqqalına geyindirim mən. Ay, səsinə baxın, Vagif imiş. Ay, Vagif oğraş, ay, sənin... Ay, sənin başın qızlarını, ay, bir dəqiqə, sən...
Sənin sənin bacın qızlarını taksi şoförləri daşımaqdan bezib. Ay sən Vaqif. Vaqif bu sənin arvadındımı? Ay. Deyirəm sən arvadındımı iltifatın dəstəkləyən iltifatın mıxını əmən ay Vaqif. Ay Vaqif yoxsa sən bunun amını mı yalamağa gəlibsən? Birisi də kimdir o Cəllabatlı Vaqif var ha. Buna bax. Mən də deyirəm ay hər uğraş dəstəkləməz. Bu cırıq kimdir? Mən də deyirəm ki bu səs qəhbə səsinə oxşuyur. İndi səsləri verəcəm efirə hamısını. Ha bu səs qəhbə səsinə oxşuyur. Ha gördünüz Vaqif çıxdı orada. Buna bax nə Vaqif çıxdı. İlhamın deyir sənədi mənim döşüm üstündədir Heydərin. İndi göstərəcəm ay uğraş, ay qəhbə balası. Ay ay sən sox bankanı, sənin nəslin fahişə alçaq. Buna bax, gəlin göstərim bax indi sizə bu qəhbəni. Gəlin göstərim bu qəhbəni. Mən deyirəm axı. Deyirəm axı, ala bax, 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 bax sizə bu qəhbəni göstərim mən. Baba, dəyərli soydaşlar, dəyərli dostlar, dəyərli həmvətənlər. Ala bax, oha, ala bax. Budur bax, nömrə bu. Görürsün, 55-884-14-33. Nətər şeydir. Babudur bax, dəstəkləyən. Görürsün, cırıq oxşuyur mu? Cırıqdır mı? Valika çıxır, valika. Çox yaxşı qadındır. İnan ki, nə versən yiyir də, nə versən yiyir də, ikisi də, özdə ikisi də gedir ha. İltifatın yatağına ikisi birdən girir. İstəyir səslərini qoyum efirə. Səslərini də qoyum efirə istəyirsən. Səslərini qoyum efirə bu cırıqların. Hani, hara gedib bu? Hara qoymuşdum bunu? Qancığı. Bura bax, buradan. Ha. Gözləyin bunun səsini də efirə verəcəyəm. Bax, lənkaran soskası. Lənkaran valiki. İndi bunun səsini də efirə verin, baxasız. Səslərini də efirə verəcəm. Lənkaran cırığı. Lənkaran quşu. Buna bax. Anad, onlar bu söhbət mövcu bağlamaq istəyirəm sizlə. Baxıram ki, siz o mən düşündüyümdən qat-qat da aşağı səviyyədə. Gör nə deyir, deyir ki, deyir, buna bax, hələ bir onun səsinə bax. Yığışdım. Başa düşdüm. İndi mənə bu saat Lənkarandan deyəcəklər bu kimin cırıqıdır. Necə insandır. Baxın. Amma mövzuya gəlincə mənə çox belə təsir edirsiniz. Məsələn, deyirsiniz, nəsə iltifatda ki, sizin danışıqlarınız var, nə qədər siz iltifat müəlliminə yazmışsınız, danışmışsınız, yalandır. Siz onu tanımırsınız. Kimsə sizə nəsə yazır, hə, sizin mövzudur. Bunlar artıq şeylərdir, lazım deyil belə işlər görmək. Allahdan bir qorxun, qorxun Allahdan. Siz bilmirsiniz kimdir, nəyə qadir. Nəyə görə siz yenə tərbiyyəsizlik eləyirdiniz? Mən başa düşdünüz, əgər boş buraxsınız elə siz kimi insanları, bax siz kimi insanları boş buraxsınız, bax belə tərbiyyəsizliklər olur. Başa düşdünüz, bax böyük səhv edirlər. Çünki iltifat pis insan deyir. İltifatın mıxını əmir. Lənkaranda Əliyevlərin açdığı qəhbəxanaların sayı hesabı yoxdur. Hər tində bir qəhbəxana var. Təsəvvür edirsiniz. Özü bu dəqiqə klient qəbul eləyir. Yobur, klient. Mənə deyirsən tərbiyyəsizsən. Nədir, nədir iltifata, polis polkovnik leytinantına mən demişəm ki, xalqı incidir. Xalqı incidir. Deməli, məmura, polisə xalqı incidirsən, onun bir neçə cinayət əməllərini ortaya qoyanda tərbiyyəsizlik olur, ha? Mən bu saat iltifatı bilirəm, barmaqlarını da kəsiblər. Bax, sual ortaya çıxır. Şəkərə görə ayaq barmaqlarını belə kəsib götürüblər iltifatın. Niyə görə pensiyaya çıxmır? Niyə görə əlillikdən çıxmır? Pul var ha polisdə? Ha? İndi yenə də iltifatdan bir neçə şeylər deyəcəyəm. İltifatdan. Öz də lənkaranlara səslənəm buradan. Dostlar, tanışlar, cənub zonasında. Gəl beləyin, bura görə iltifat nətər adam. İndi iltifatdan bir iki şey də deyəcəm. Səbirli olun. Şahid olmuşam, dəfələrlə şahid olmuşam. Nə qədər insanlara kömək edir, nə qədər insanlara dəstək olur, şeydir. Amma kim də yazırsa, o bir söz nəzir xaindirlər. O xain yeyə hamımızda var. Hər bir insanda xainlik var. Bildiniz? İtifat kimi insan, kəşlə hamısı insanlar onun kimi olaydı. Başa düşdünüz. Amma siz o... Sən,
Sən indi hakimiyyət dəyişəcək, ha, İltifat sənin başını tutacaq, başını. Səni Yekaterina kimi atın eşkəyin altına tutacaq İltifat səni. At minəsən, yoxsa at səni minəcək, eşkək minəsən, yoxsa eşkək səni minəcək, onu biz gələcək göstərək. Sən hələ o polisi dəstəkləməkdə davam elə. Eşkək cinsli qadın. Eşkək dedim, eşkək də təriflədi. Mən eşkəkləri çox istəyirəm. Eşkək də təriflədi, şeylədim. Nəysə. Dəyərləmədə elə gəl İltifatdan getdik. İltifat. İltifatın ayaq barmaqlarını kəsiblər. Yenə də İltifat işləyir, pul yığır. Pul yığır. Yəqin ki, Lənkəranlar İltifatdan yenə də mənə nələrsə deyəcəklər. İran prezidenti Azərbaycan deyin. Abəy, 10 manat deyirsən pul lazımdır. Məzələnirsən mi sən mənlə? Məzələnirsən? Dəlxana deyir. Küçük balasını duyur. Bir saatdir mənə sual verir, suallara cavab verirəm. İran, Ermənistan. İndi deyim, 10 manat pul lazımdır. Hə, getdik. Niyə çıxmır ayaq parmaqlarında kəsiblər İltifatın? Hə? Ağır şəkərdir, niyə çıxmır? Xalqa etdiklərdir, bax, canından çıxır. Nəysə. Bu arada mən istəyirəm Lənkəranlardan, Cənub zonasından İltifat barədə laf zəng eləyə bilərsiniz. Getdik. Deməli, günlərin bir günündə, kətdən də deyə bilərlər, yəni günlərin bir günündə mollanın evinə İltifat bir qadın gətirir. Qadın, mollanın evinə. İltifat gecə vaxtı axşam bazarı işdən sonra bir qadınla qayrışır. Qadın onun şeyini əmir. O qadın İltifatın, yəni Lənkəranın polis rəisinin mavinin şeyini əmir. Necə deyirlər, axşam bazarı çıxaq, bir molla var, yaman pullanıb ilişdirək. Çıxırlar ora. Deməli, qardaş, İltifat qadını örgədir, göndərir mollanın evinə. Qadın girir mollanın qapısını döyür, İltifat da maşında da. Deyir, bəs nömrəli pul da götürür qadın. Deyir, molla qardaş, həbsxanada adamımız var. Nəsə, yuxumuz adımı qarışdırmışam. Bir həb, Quran aç, kitab aç, buna bax gör, vəziyyət nətərdir. Onu çıxarda biləcəyimi, amnistiya sala biləcəyimi? Belə bir sual verir. Molla baxır, ağlıya-ağlıya deyir özdə. Molla baxır, cavan qadındır, ağlıyır, sızdıyır, həyat yoldaş həbsxanada deyir. Nəysə, məcbur olur, kitab açır molla. Deyir ki, narahat olma, bəs yaxında istədiyiniz azadlığa qovuşdura biləcəksiniz, azadlığa çıxacaq. Narahat olma. Nəysə, qadın çıxardır nömrəli 10 manatı. Nömrəli 10 manatı. Kişiyə vermək istəyir, kişi götürmür, kəpsxanalı adamınız var, ehtiyac yoxdur. Zorla zora kişinin, mollanın evindəki uşağın dibinə basır. Qadın nömrəli 10 manatı. Və dəyərlən vətənlərim, dəyərli soydaşlarım, İltifat aparır bu qəhbəsini qoyur evinə və bir neçə polis də götürür, gəlir birbaşa vahimə yaratmalı. Biri var bir polis gələ, biri var 5-6 polis gəlməli. Neysə, vahimə yaratmalıdır və gəlir polisi, İltifat gəlir qadın evinə, deyir, sən beyxları, molluya deyir, mollan evinə gəlir, beyxlar deyir, sən qadından 10 manat alırsan. Ay, at bu, məhzəb bu, etmə, eləmə, yox, deyir. Nə danışsan, nə deyir, mənim əməliyyat qrupu mən gətirmişəm, qadından sən 10 manat alırsan. Eşəlir həmin o nömrəli 10 manatı da çıxardır, dəyərlən vətənlərin. Və aparırlar bu mollanı içəriyə soxurlar. İçəriyə soxurlar dama. Bir neçə gün mollanı bir gecə orasına burasına nələrsə İltifat soxandan sonra molladan 5000 danəm qohum əqraba dilənir, dolanır molla. 5000 manat İltifata verir və canını qutarır İltifata. İltifat kimi Lənkəranda oğraş, İltifat kimi anasının əmcəyini kəsən, İltifat kimi qəhibə balası hər polis rəisi olmur, nə də mavini. Dəyənəmədən ən dəyəli soydaşlarım, biz nə qədər oğraş deyilədi, nə qədər xalqə pisliyə elədi, nə qədər öz millətinə, talışlara pisliyə elədi, yenə də rəis olanmadı. Yenə də nə bilim, o polkovnik, nəm general kimi belə böyüyə bilmədi. Dəyərli soydaşlarım, dəyərləmə. Çünki zaman-zaman onun yuxarıdan oğurladığı pullar,
camadı soyub özü yeyirdi. Yuxarıya ötürmürdü. O qədər aç gözü idi və ona görə onları bilirdi yuxarı elə adamlar da çox böyütmürlər. Elə adamlar çox böyüdürlər ki, yuxarını yedirtsin, yuxarını qan içən olsun, qan içən olmağına hamı qan içəndir, irtifat da hamı tanır. Sadəcə yuxarını yedirtsin. Dəyərli mədənənin, dəyərli soydaşlarım, bu arada getdiyi xəbərlərimizə, gözəl-gözəl xəbərlərimizə. Lənkəran, Lənkəran. Lənkəranda bir qayı rəisi var. Mir Xəyaldı adı. Lənkəranda bir qayı rəisi var. Qayı rəisin adı Mir Xəyaldı. Mir Xəyal əslən masallıdandı və Mir Xəyalın arvadını 5-6 nəfər masallılı cavan oğlan qayırdığına görə Lənkəranın qayı rəisi masallıdan olan Mir Xəyal birbaşa öz yerlərinə qənim kəsilibdir. Deməli, nəyi var? Masallı adamları gəlir Lənkəranda dincəlir, eləyir. Ya, Lənkəranda daha çox gəzməli zad yer var. Yəni, masalda da var, söz yox. Mərkəzli rol oynayır da masallı orada. Lənkəran orada mərkəzli rol oynayır. Və deyən əvədənlərin bizdə elə bizim zonaları, məsələn, Yevlax tərəfinin ətrafı Yevlax varsa, bərdən biraz zayı çıxdı. Və məsələn, biz tərəfdən Gəncə var. Gəncə. Orada da populyar biraz dincəlməli, daha çox əyləncəli yer olan Lənkəran var. Uzun sözün qısası dəyərli vətənlərim, dəyərli soydaşlarım. Qayı rəisi Mir Xəyal, masallıdan olan Lənkəranda qayı rəisinin əsli masallıdandı. Və masallıda öz yerləri bunun arvadınla cütləşiblər, dəfələrlə qayırışıblar. Gecə gündüz Mir Xəyal trasta mırasta götünü çöplədəndə qayı rəisi olub gecə gündüz çöldə camatı soyub yuxarıya özünə xərcləyəndə və bilmirdi ki, arvad dözən deyil, ikra yiyən arvad cavan oğlanlarla qayırışacaq. Və bu aydın məsələ. Nə də uzun sözün qısası, gəlin sizə Mir Xəyaldan bir epizod danışın, dəhşətə gələsiniz. Lənkəranın qayı rəisi Mir Xəyal masallı uşaqları Rusiyadan gəliblər. Vurğun adında oğlandı, belə biraz da Blatnoy oğlandı. Vurğun ətrafında dostlarınla gəlib Rusiyadan gediblər Lənkərana. Yiyib içməyə də, istirahətə. Neysə, Rusiyadan gələn oğlanları öz yerlərini Mir Xəyal gözəl tanıyırdı və onları saxladı, maşını saxladı görək nə dedi. Deməli, Mir Xəyal dedi ki, Mir Xəyal, sizi tanıyıram, obşum, siz filan qaydanı pozmuşsunuz. Deyək ki, bir yüngül bir qayda pozuntusu bəhanəsi eləyibdi. Həmən vaxtda deyib, ona görə saxlamaya da bilərdin. Çıxardı bu vurğun, Rusiyadan gələn vurğun. 20 manat deyib, Alabaz, indi əlbəttə ki, birinci 20-dən başlayırlar basmağa. Bir də ki, o tutaq ki, o Naruşenə böyükdür mü, kiçikdir mi? Biri var ax xətti keçəsən, biri var qoşa xətti keçəsən, biri var. Nəysə, yüngül bir, adətən bu modda da polislərin bu növ insanları ilişdirməsi moddadır. Tapşırıq belə gəlibdir. İnsanları indi sağı göstərib soldan vurmalıdır polislər. Birbaşa Daxili İşlər Nazirində iclasda qərar qəbul edilibdir. Polislər daha belə ilişdirirlər insanları. İndi hələ ki, birinci Lənkəranda repetisiya olur, yəni necə deyim, sınaqdan keçirilir bu qayda, birazdan bütün rayonlara yayılacaq. Deməli, Vurğun deyir ki, ya qədərsə, elə belə bir Naruşenyadır, lap həqiqətdirsə belə, 20 çay içərsən, cibinə 20 manat basmaq istəyir belə və Mir Xəyal, oraldır. Odur, bax, maşının kamerası da çəkdi, maşındakı da kamera ilə çəkdi polis. Birbaşa şöbəyə getməliyirsən, mənə rüşvət təklif eləyibsən. Və qayı rəisi birbaşa özlər, Allahın işə var, qayı rəisi reydə çıxır. Qayı rəisi, reydə çıxan qayı rəisi birbaşa vurğunu, onun dostlarını götürər, gələr Lənkəran polisinə, soxar polis şöbəsinə. Birisi də polis şöbəsinə girəndə hamı cibində nə varsa ora təhvil verir, telefondan belə gələndə götürür. Necə içəri girəndə korrupsiya belə tutuldu, prezidentin yeni fərmanı, nə bilim, nazirin belə göstərişi, kameraya düşdün, kamera birbaşa bu kameralar naziriyə gedir. Obşum, bastı, bağladı. 1000 manat istədi. 20 manat rüşvət veribsən deyə 1000 manat istəyir indi. Sən ma korrupsiya
bulaşdırmağa çalışıbsan devlet memurunu, sən 1000 manat verməlisən. Yoxsa məcəllə bu, nə bilim nə, bir ay basılırsan içəri. Neysə, bu adam sızdır, ağlayırdır, 700 manatdan qutaram, 300 manatda qalsın, uşaqlarla yiyib içməyə gəlmişdim də. Neysə, 700 manatdan bağlamağa çalışırlar, söhbəti bağlayırlar. Bağlayan da bu adam çölə çıxanda sənədlərini götürür, sənədlərini götürür. Bir də telefon verirlər də, bu da telefondur, hansı eyni bir-birinə oxşuyur da, görürsün. Telefon verirlər, deyil ala telefonunu. Telefonu da götürür, adam şokdadır da, adam heç nədən 700 manat ziyana salıblar. Şokdadır, üstəlik hədə qorxub, tulka soxdur, post patrol gələr, belə elə. Bakı mı gəlsin, Bakıya mı göndərək, banda del mi aparsın? Ay, qardaş, adama telefonunu da veriblər, sən demə, telefonunu verəndə qəstindən səhv telefon veriblər. Telefondur da, bir-birini oxşu. Səhv telefon veriblər buna. Adam da telefonunu ala, sənədini ala, minir maşına gəlir, heç baxmır ki telefon bunun. Gəlir, obşun burada hansı restorana, deyilən vətənlərim. Obşun, dəniz qırağında orada bir yer var, Akula, Akula deyilən bir yer var. Gəlir ora uşaqlarla dənizin qırağında, bir də görür telefon zəng eləyir, telefon. Hə, zəng də bunun zəngi döyür. O, telefon açır, salam mələküm. Deyir, salam. Deyir, yəqin də fikirləşir ki, polislər telefonu verəndə onun zəncini dəyişiblər. Polislər buna yaxşılıq eləyir. Nə, salam, mələküm, mələküm, salam. Ay, bəs, ay, bəs, bu telefon sizdə nə gəzir mənim telefonum? Bu da deyir, ay, polisdən çıxanda mənim telefonum idi, dedilər, verdilər, mənə götürdüm. Yox, deyir, qayıt polis şöbəsinə. Təcili qayıt polis şöbəsinə. Polis şöbəsinə gələn kimi təzdən bir statya açır buna. Kim? Bir statya açır, qayı rəisi, qayı rəisi Mirxəyal. Qayı yedi, indi yuxarıya göndərməlidir, yuxarı yeməlidir, şey, polis rəisi yeməlidir. Biri var qayı rəisi, biri var polis rəisi. Neysə, sən polisdən, polis idarəsindən telefon uğurramısan. Maddəyə bax, ha, sən polis idarəsindən telefon uğurramısan. Allah, ay etmə eləmə, 700 manat verdim, şokdaydım mən, telefondur da elə bir-birinə oxşuyur. Cibimə qoydum sənədimlə bir yerdə. Yox deyirsən, telefon uğurramısan, statya. Ya, 3 ildən 5 ilə getdin. Öz də polis şöbəsindən. Təzdən ora, bura, at, atan yaxşı, anan yaxşı. Buradakılar, mən Lənkəranda bunu çox adam bilir masallıda. Sözümün doğruluğunu təsdiq edənlər burada yazsınlar, çox adam bilir. Ney sopşum qadası, aləm deyir bir-birinə. Aləm deyir bir-birinə, 10 min pul istəyirlər, 10 min, 10 min pul istəyirlər. Həmən o vurğundan, telefon uğurluğuna görə. Fikir ver, 20 manat rüşvət vermək istədi ki, canını qutarsın. Aya, rüşvət korrupsiya deyib işi böyüdüb, 700 manatını aldılar. Dalından da çıxanda başqa telefon verdilər, öz telefonuna oxşayan telefon verdilər. Yəni, özün üçündən də marka eyni. İçin telefona baxmayıb, birbaşa Lənkəranda gedib Stalovya, çatan kim zəng eləyiblər ki, bəs sən telefon uğurramsan, gəl. 10 min pul istəyiblər və salıblar kletkiyə, içəri salıblar. Vurğun da indi Rusiyadan gəlir. Dan abi, nə qədər olmasa dost, tanış, qohum, biraz da imkanı var adca. Adca var imkan. Zəng eləyib atası, anası dəmk gətirib oradan danışıblar, 3 minə razılaşıblar. 3 minə. İndi valideyn gəlir, biraz ortaya adamlar girib tanışlar, zadlar. 3 minə razılaşıblar, canını qutarıblar. Fikir verin, bir 20 manat korrupsiya rüşvət verməsi 3700-ə başa gəldi. Hələ qohumluqdan, tanışdıqdan, hələ yerlisi, deməli, Lənkəran qayısı Mirxəya. Ona görə deyələmədən, polisə rüşvət verəndə də bilin ki, sizi babelə tora sala bilərlər. Tora sala bilərlər. Başa düşdünüzmü deyələmədən? Ən azından polis necə rüşvəti heç kimə görsənmədən alırsa, siz də rüşvəti heç kimə görsətmədən vermək istəyin. Birinci adam kimi deyən 20 manat bəsdir mi? 50 bəsdir mi? Məsələn, danışırsan da, onsuz da verirsən bu rüşvəti. Deyək ki, bəsdə, əladar reis, əlinin içində elə vericinə, heç olmaz, birinci verməcinə. İkinci versən də elə vericinə ki, heç olmazsa, o rüşvət verdiyinə görə də səni vurğunun günə salıb 20 manada qarşılıq 3700 manat hələ tanışdıqdan tərrətməsinlər.
Dəyərli vətəndaşlar, bu arada mən xəbərlər aldım Şəmkir dairəsindən, o tərəflərdən xəbər aldım. Artıq yeni qaydalar çıxardıblar, yeni qaydalar polislər. Əslində yeni qayda deyildi, bu əvvəldən var idi, amma indi belə şey daha çox edirlər. Bilirsiniz, rayonun hörmətli oğlanları həmişə polisə pul verən, xeyirdə, şərdə polisə hörmət eləyən oğlanlar var. O oğlanlar da imkanlı oğlanlardır. Ha? Polis onları saxlaya bilmir də. Kurubunu şərriyəmir də. Həmişə polisə pul verib, el var, oba var, rayonludur. Ona görə polis təzə taktika seçir. Məsələn, Qazağa göndərir Gədəbəyin polislərini. Qazağın da polisləri göndərir Gədəbəyə. 5-10 dənə, 2-3 dənə qrup göndərdi. Əsasən yol polisləri. Məsələn, deyək ki, Trasqayların dəyişir deyək. Məsələn, Sumqayıt Xaçmazı göndərir Şəki Balakənə, o tərəfi göndərir bura. Bu belə, bir görürsən ki, həmişə burada bu iti, burada bu it dururdu. Amma indi baxsan ki, burada qulaqları ağ yox, alabola it durur. Yəni, başqa cürə it durur. İndi it var ki, sən onun yola verə bilirsən. İt var ki, sən onu, o səni tanıyır, o sənə dəymir. Sən ona yalını, suyunu verirsən. Olsun sənin deyil. Axırı sənin küçəndə olan itdir. Hə, deməli, sən ama baxırsan ki, bu küçəyə başqa it gəlib. O səni tanımır hələ. Tanış olma proseslərinə qədər o səni tuta bilər, sən onu tuta bilərsən. Sən yaralana bilərsən, o yara ala bilər. Ona görə, dəyərlən vətənlərim, daha çox pul almaq üçün rayonların hörmətli oğlanlarını, bulatlı imkanı, o xarici maşınları daha çox yine, saxlayıb quruzlamaq üçün oğlanlar var, plyonkalı gəzir, onu rayonun polisi deyənmir. Çünki polisin reisi, ya təhqiqatın reisi, istintaqın reisi onun bayışına çaldırır. Amma başqa yerdən gələn onu sırada salır da. Bir-iki dəvə də belə olmuşdu Tovuzda. Bakıdan gələrmiş kimi soxuşdururlar, amma yalan deyirlər. Bu rayonlarda, o rayonun ki, bura göndərlər, bunu ora göndərlər, bax beləcə, nə? Əsas məsələ nədir? Hökumətin sonu çatıbdır. Qazanın dibini yalamaq məsələsidir. Nəsə. Bu arada qısa burada xəbərlər verim. Şayqunun mavini tutuldu. Dimitri Budakov tutuldu Şayqunun mavini. Şayqunun, Rusiyanın keçmiş müdafiə naziri, indi Rusiya təhlükəsizlik, Putinin təhlükəsizlik xidmətinin təhlükəsizlik xidməti üzrə köməkçisi Putinin. Təhlükəsizlik xidməti üzrə rəhbərdir deyə tutmadılar Şayqunu, amma onun mavini Dimitri Bulgakovu tutdular. Apardılar, FSB apardı. Putinin maşı, Kimçenə verdiyi maşın xarab oldu, Kimçen söydü batırdı. Rusiyada Google, YouTube-ə ümumiyyətcə yığışdırmaq istəyirlər, çünki savaş kritik dönəmə keçir. Artıq bilirsən nədir? Şəhərlərin xarabalığa çönməsi, qatarlar, indi vagon-vagon gəlir meyit, həftədə bir vagon, ya gündə bir vagon gəlir meyit, indi qalan meyitlər samolyotdan gəlir, ya bölgələrə dağılır. İndi bilirsinizmi, daha qatarda 50-60 vagon yoxdur mu? Həftədə, ya gündə bir qatar, yəni 60 vagon meyit gələcək. Ona görə bu YouTube, TikTok, bu platformaların olmağı belə videolar çəkiləcək, paylaşılacaq, döyüş ruhunu, Putinin xalqında döyüş ruhunu aşağı salar deyə belə bağlamaq istəyirlər. Bu arada Rusiyada vəziyyət çox gərgindir. Xüsusilə, məsələn, ön xətdən gələn zabitlər nə deyir? İndi bugün dostlarla danışdım. Birbaşa Rus komandirlərlə yaxın olan dostlarla danışdım. Rus komandirlərlə dostdular. Bizim adamlardır, dostdur, savaşdan çıxıblar, hətta biri yaralanıb gəlibdir. Deyir ki, qabil, necədir? Komandirlər nə deyir? Polkovniklər nə deyir? Bir, sıravilər onu deyir ki, balaca komandirlər, balaca xidmətçilər deyir ki, iri zabitlər bizi ölümə atır, bizi qırğına verir. Birbaşa kör qırğına verir. İkinci, böyük komandirlər deyir ki, böyük deyir, savaşmaq mümkün deyil, hər əskərə bir dron başın üstündədir. Hər əskərin, balaca, böyük, hər rus əskərinin başın üstündə bir dron var, onu izləyir bax elə. Vəssalam. Savaşmaq mümkündür. Rostov, Kursk, o tərəflər hamısı, Belqorod, savaşın Rusiya ərazisində keçəcəyindən qorxurlar. Hətta zaman-zaman dronlar atılır. Dronlarla hərbi bazalar, hərbi hədəflər, neft terminalları, neft ayırma zavodları vurulur. Və deyələm, çoxlu sayda meyit gəlir.
Yəni hər an gözləyirlər ki, Ukrayna ordusu basıb keçəcək məni. Bax buna görə gözləyirlər. Zombiləşmiş xalq, bizdə Rusda za rodina, za rodina belə bir geri zəkalı deyim var axı onlarda. Mamır yeyə qələbə çalmaq. Nə bilim, dəri çeyniyə-çeyniyə, çarıq geyinə-geyinə savaşı udmaq. Elə bilər o SSR-də Stalin-də udacaq savaşı. Da meymun gözünü açdı, o belə mahnı var ey Rus şeydə. Da xalqlar, ölkələr gözünü açdılar da. Hər kəs qərbi gözəl tanıyır, qərbi sevir. Hər kəs qərbə tərəf getmək istəyir. Hər kəs demokratiyaya tərəf getmək istəyir. Bu boyda istər müsəlman, istəyir qeyri-müsəlman diktatura ölkələrdə, bu boyda sərvət olan ölkələrdə diktatorlar xalqı ac buraxdı. Bu idarəçiliyi insanlar istəmir. Düzdür, Ruslarda bir balaca başqa cürədir. Bir balaca, onların qanındadır, yüz illərlə qanına işləyib imperializm. Onlar qəbul edən bilər Rus ordusunun geri çəkilməsi, uduzması. Onlar hər zaman hara Rus deyib orada hegemonluq edib, harada istəyib milyonlarla adamı qırıb, hansı ölkə istəsə tanklar gedib, nə bilim belə bayraqlarla, belə şey qəbul edirlər bunlar, Ruslar. Amma bir otur fikirləşmirlər ki, bu. Bir gedin Rostovda, Belqorodda əskərlərinizə baxın. Alkaş, Pianska, nə debil. Bir Ukrayna ordusuna da baxın, necə şıqqarını bayaq oy ordudur. Dəyərləm əfəm, indi sözüm indi ondan getmir. Ordu, Rus ordusu çox böyük xəyal qırıqlığına uğrayıb. Ordu döyüşmək istəmir, amma televizorlarda o qədər qara propaganda aparırlar ki, o qədər propaganda aparırlar ki, Salavyov kimiləri, dəyərləm vətənlərim və dostlar, xalq elə bilir ki, Putin qələbə çalacaq. Bu arada Salavyov demiş, Salavyovdan bir şey göstərim sizə. Salavyov deyir, Azərbaycan devləti olmayıbdır. Dəyərləmədən Salavyov barədə sizə. Dəyərləmədənlərim. Dəyərləmədən Salavyov deyir ki, fikir ver, müttəfiqimiz olan Salavyov, Rusiyanın Salavyovu ən populyarı deyir ki, efirində deyilir, Azərbaycan devlətçiliyi yoxdur. Ukrayna kimi Azərbaycan devləti yoxdur. Olmayıb, olmayacaq. Buna cavab verən yoxdur. Baxın, buna niyə cavab vermirlər? Niyə bunun cavabını hansısa deputat vermir? Niyə buna görə bir nota vermirlər? Niyə bunu o Azərbaycan səfirliyi Rusiyadakı bax Salavyovu çağırmır? Nota vermir. Niyə? Niyə? Bu Salavyov kimdir bilirsiniz mi? Salavyov müasir Jirinovskidir. Yəni Putinin istədiyini deyir. Yəni götə başa yaxma, həm Ermənistanla müqavilə azad. İlham Əliyev özünü adam hesab eləmə. Belə dedi, bunu demək istəyir Rusiya. Və Salavyov Jirinovskinin bu modelidir. Baxaq. Нет такой страны, нет такого государства, нет истории Украины. Кстати, это касается многих других стран, новообразованных типа Азербайджана и других квазиобразований. Нет такой страны, нет такого... Не бабуну, дейшей ламиллер. Бу арада, Илхам Алиев башлиб ки, мухарбия хазырашын, мудафия назири дейр, мухарбия хазырашын. Бәс не мәсәләді? Бәс не мәсәләді? Ираннан Ерменистан шахад 1, шахад 2 ракетләр алып пыш. Bəs bunu 2 il bundan qabaq almışdı, biz barbar bağırırdıq, onda niyə dillənmirdin? Deyir, yox, İran boynunu almırdı, indi biz təsdiq elədik, sübut olundu, dəqiqləşdirdik ki, şahad 1, şahad 2 raketləri, birbaşa Bakının burası raketlər Ermənistandadır. Yaxşı, İlham Əli, niyə indi danışırsan? Ha? Vizasız Ermənistan, ermənilərin Avropa Birliyi ilə vizasız gediş-gəlişi müzakirəyə çıxarılanda mı? Amerika generalları Ermənistana gələndə mi? Fransadan dayanmadan uçaqlar Ermənistana ən ağır Sezarlar, ən ağır Boston tırtıllı texnikalar, ən ağır silahları Fransa daşıyanda mı? Dünyanın ikinci ən böyük silah üretimi, silah satanı Fransa. Özə pay verir birbaşa Ermənistan. Yaxşı, 10 milyonda silahlanmasına pul verəndə mi? Bütün MDB, KTMT toplantılarından imtina eləyib, Ermənistan birbaşa qərbə doğru gedəndən
Putin qəzəbləndirdi. Dünəndən bəri görürsünüz, barbar bağırırlar. Ukraynaya günə düşəcəksən, ay Ermənistan, nə bilim, nə. İndi də deyirlər, müharibə qaçılmaz. Bax, dünən Rusiya, bugün bizimkilər. Bax, dünən Rusiya deyir, ha, dünən sırağa gün və dünən. Müharibə qaçılmazdı, Ermənistanın həmin Ukraynanın aqibəti gözləyir, belə Savayı belə dedi. O birisi, nədir o, bir dıllaq var orada, Maria Zaharova belə dedi. O bir şaygu belə, maygu. Ha, bugün də gördünüz İlham Əliyev dedi, savaşa hazır olun, müdafiə naziri İlham Əliyev hərbi toplanışlara sərəncam, müdafiə naziri savaşa anons verdi, savaş anonsu verdi. Görürsünüz, mən deyəndə siz müstəqil devlet deyilsiniz. Siz Rusiyanın bir forpostusunuz. İlham Əliyev Rusiyanın Putinin generalıdır. Cənubi Qafqaz üzrə komandanıdır. Və salam, bundan başqa bir şey yoxdur ortada. Dələməm, Rusiyada orduda, ordu savaşmaq istəməsə də, ordu ağıllıdır, ordu bilir qabaqda professional silah var. Elə bil ki, belə deyək də, Kamala Harris-dən, nə olsun qadındır, Trump-ı çıxardıblar ringə. Ya İlham Əliyev də məni çıxardıblar ringə. Xalqda İlhamın tərəfdarları var, bir də mənim tərəfdarlarım var. İlhamın tərəfdarları deyir, savaş, savaş döyəcəksən, İlham Əliyev də bilir ki, döyüləcək yaxı. Bir də eləyən kimi İlham Əliyev əyilir belə. Qorxaq da. İlham Əliyev, baxıram ki, şalvarına siyibdir. Baxırlar, cəmat şalvarına siyib İlham. Şalvarına sıçıb, hələ Qabil vurmamış. Adil savaş, biz nə sudacıyıq, nə 55 ildir biz imperiyayıq, nə mən beləyik. Ha, Putin bu gün onun günündədir. Yəni, Ermənistan, Rusiya ordusu onun günündədir. Xalq deyir ki, biz mamır yedik, nə 41-45 belə gəldi, birinci dünya savaşı ilə gəldi, Suriyada belədi, orada belədi, burada belədi. Ha, ordu da oraya gedir, burnuna vurub qaytarırlar. O nöqtə silahlarına, hər əskərin başınızdə Ukraynayanın bir dronu uçur. Vurub burnuna qaytarlar. Və salam. Buluba bu gün nə qərar verdi Ukraynaya? Kim deyər nə qərar verdi Ukraynaya? Dünən yox sırağa gün, Kırımın rəhbəri, Kırımın ordusu və rəhbərliyi deyir ki, o qondarma rəhbərliyi, qondarma ordusu deyir ki, Ukraynaya artıq Kırımı azad eləmək istəyir. Bizim gücümüz çatmayacaq Ukraynanı əldə saxlamağa. Və Moskva da onu təsdiq eləyir. Bu gün nə olur? Bu gün nədir? Bu gün isə Ukrayna tərəfi, Ukrayna devlətinin rəhbərliyi Donetskini alan zaman oradan mülki əhalinin, xalqın təxliyəsi yollarını danışıbdır Erdoğanla. Birbaşa Zelenskinin mavini Erdoğanla danışıb ki, biz onu da alacaq oranı, alanda bax, buradan keçsin, oradan keçsin, Rusiya tərəf buradan qaçsın, yəni. Bizə gəlmək istəyən buradan gəlsin, bu yollarla gəlsin, bu yollar ateş altında qalmayacaq. Rusiya tərəf getmək istəyənlər də bu yoldan getsinlər, ora ateş, yəni gedənlərə dəyməyəcək. Yəni, ayıb Erdoğan, bunu Rusiyaya çatdır, o tərəfə çatdır. İndi fikir verirsin, gör hansı həddən. O yalandan, o bəzən deyilər filan, ruslar kənd aldı, pox yiyirlər, nə kənd aldı. Bir kənd almağa 5.000, 10.000 insanı, yüzlərlə texnikası qırılacaqsa dala çəkilirlər, o sərbəst, o düzənlikdə qırırlar, daha yaxşı mövqeydə dururlar. Sonra belə, Rusiya xəbərləri yayır, axı Moskvada hamının başından dronu uçur, axı insanlar görür axı. Axı Moskva Azərbaycandan çox böyük bir şəhərdir axı, ərazisi çox böyükdir. Nə deyirlər? Moskvaya 50 dənə dron gəldi, 49-u vuruldu, biri də nə bilim lazımsız bir yerə düşdü. İndi bir yerini çəkilib göstərəcəklər ax. Və hər yerdə hara nəsə düşdüsə, fikir verə, yanğını söndürmək, o yaralıları daşımaq əsas şərt deyil. Əsas şərt ora adam qoymasınlar, çəkiliş eləyən olmasın. Yəni, Rusiyanın acizliyini mediaya sızdırmasınlar. Bir sual ortaya çıxır. Rusiya kanalları, Rusiya müdafiə naziri. Bax, nə tər olur edə. Moskvaya qədər 1000 kilometrədən artıq yolu
O boyda sərhəddə olan sizin ən müasir o hava hücumundan müdafiə silahları var da, deyə S-400-lər, S-300-lər, nə bilim nələr, nələr. Nə tər olur o boyda minlərlə oranı keçib gəlir. Amma Moskvanı sizə çatan kimi qoyub vururlar, eləmi? Yalan söhbət də ki, hamısı gəlir hədəflərinə də çatır. Düz göydə vurulanlar da var, amma daha elə də yoxdur. Yəni, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, o göydə vurulanlar əlbəttə ki, bu hava hücumuna müdafiə vasitələrinin başını qatan dronlar da var. Deməli, keçək, Rusiyada vəziyyət belədir, dəyərli əməkdaşlarım, ordu pis vəziyyətdədir, alqaçlıq baş alıb gedir, döyüş təyyarələrini, döyüş helikopterlərini, içirlər, piyan olurlar, sürürlər, əgər usta duran yoxdur, sanki bugündən sabaha, yaşama ümidi yoxdur. Va, belə o dərəcədə içirlər. O dərəcədə. Yəni, belə onsuz da satılıb satılan, alınan alına. Bizdə o vaxtı var idi. Bizdə Ruslar erməninin dalında durub bir Elçibəy dönəmində ümitsizlik var idi. Onunla da betər ümitsizlikdir qoşunlarda və s. Va, belə bir şey. Əslində qalsa, bir balacaqlı prezident olsa, Ağdərə də bizdə idi. Hər yer bizdə idi. Basa-basa gedirdik. Amma narkotik inqilabı, Surət Hüseynov, Heydər Əliyevin yardımı, orada bir Şamiyanın Türkiyədəki başnazirlə rəhbər Süleyman Dəmrəl, Heydər Əliyevin xalası oğlu, Kaçaryan, Heydər Əliyevin bubri xalası oğlu. Ömrü o İlham Əliyev bir siyasi məhbus talib, o da Kaçaryandı. Nəysə, başlama. Bu arada Rusiyada su ambarı, su bəndi dağıldı, yağışlardan dolayı deyirlər və çox yerdə fövqəladə vəziyyət elan edildi. Rosneftin ən böyük qaz yatağı partladıldı. Dəyərli vətənlərin, dəyərli soydaşların. Deməli, yəni müharibəyə hazır olun, ay millət. Yeni 3-cü Qarabağ deyək, ya heç 3-cü Qarabağ qoyun qırağa, Zəngəzur mu deyəcəksiniz, yoxsa Ermənistan-Azərbaycan savaşı mı deyəcəksiniz, bax belə savaşdı. Artıq sizin xəbəriniz yoxdur, varsa da bilmirəm, yoxdursa da bilmirəm. Artıq İlham Əliyev İravan partiyası yaradıb, Kar-Kars müqaviləsini ortaya qoyur, nə bilim, sanki gedib bayraq dikəcək İravana, nə bilim, nə Putin istədiyi kimdir. Və Putin sabah əmr eləsə ki, İlham Əliyev qoşunların İravana qədər getməlidir, söz getməlidir, vəssalam. İlham Əliyev sözünün qabağına söz deyənməz. Vəssalam. Qutar getdi. Elə bir devlət başçısı deyil, elə bir şey, bostan qarovçusudur. Nəyəsə, sözüm indi ondan getmir. Silahlanma yarışı gedir, Azərbaycan da silah alır, ermənilər də alır. Amma nəzərə alın ki, nəzərə alın ki, buradan biz məqlub çıxacaq. Çünki dünyaya qarşı savaş açacaq. Dünyanın sərhədlərini dəyişmək istəyən, dünyanın, necə deyərlər, baltasının altına başını qoyacaq. Dəyərli vətənlərin, dəyərli soydaşların bu arada İlham Əliyevin göstərişi ilə qırmızı eşşək virusu yayılıbdır. Dostlar, qırmızı eşşək virusu var idi mən sizə. Deməli, mən o vaxtı Fuad Ağayevdən münasibətimin yaxşı olan vaxtı, o vaxtı Əli İnsanovun da o partiyada olduğu vaxtı, Əli İnsanovla Fuad Ağayev çox danışırdı telefonla. Həmən o qırmızı eşşək virusuna birinci Fuad Ağayev həmən vaxtı tutulmuşdu. Fikir verin, mən deyənə diqqətdən qulaq asın. Qırmızı eşşək virusu İlham Əliyevin adına layiq virusdur. İlham Əliyev adına layiq qırmızı eşşək adlı virusu yaydı. Deməli, bu virus 15 ildir aktiv vəziyyətdədir ölkədə. Zaman-zaman qaldırırlar, zaman-zaman indirirlər. Bu aralarda İlham Əliyev göstəriş verdi ki, virus daha da kəskin yayılmalıdır. Çünki İlham Əliyevə yuxarıdan baskılar edilir ki, Dünya Səhiyyə Təşkilatından ki, korona qutardı, xeyr ola, korona yoxdur, sən sərhədləri bağlamısan, sən necə deyərlər, Putinin maraqlarını nə görə eləmsən bilirik, amma sən virus bəhanəsi eləyirsən. Həmən vaxt İlham Əliyev deyəcək, korona qutardısa da qırmızı eşşək virusu var, ölənlər də var, nə bilim nələr də var. İndi dəyərlə mədələn, bilirsiniz, bu yaxın vaxtlarda qırmızı eşşək virusundan o adına qısaca deyirlər, onun əsl adı qırmızı eşşək virusudur. Ondan çox adamlar, uşaqlar əsasən ölənlər oldu, xüsusilə bir neçə ay bundan qabaq dünyasını dəyişənlər razı olmadı və bunu virus kimi İlham Əliyev yaydı. Deməli, birbaşa Əli İnsanovla danışanda nə demişdi Əli İnsanov, Fuad Ağayev, onu deyirəm. İstəsəniz, Fuad Ağayev bu dəqiqə qoşa bilərəm, mən deyənləri təsdiqləyər, çünki efirdən qabaq ondan söhbət eləmişəm. Dəyərləmədələrin, dəyərli soru, həmən vaxtı Əli İnsanov dedi ki,
Fuad Ağayevə dərmanlar yazmışdı, dedi onu yazma. Onu içmə o dərmanları. Qırmızı eşşək virusu, qırmızı eşşək virusu tutulan adamlar nə etməlidir? Vitamin C, vitamin Y. Vitamin Y-ni ya gündə 3 dəfə 10 damcı ya da bir dəfəlik 30 damcı içməlidir. Sonra vitamin D istifadə eləməlidir. Bundan başqa qanı duruldan, qan laxtalanır axı, qanı duruldan aspirin ata bilər, aspirin, arada bir aspirin ata bilər. Xəstəlik sağalana kimi, ötüşdürənə kimi. Bundan əlavə 2 litrə nə olur olsun maye qəbul elə, ən azı 2 litrə, yəni normalda 2 litrə maye qəbul elə, ən azı demək 2 litrə maye qəbul elə, çay mı içəcəksən, su mu içəcəksən, kompot mu, sok mu, neysə. Daha araq maraq bilmirəm, onu soruşmamışam. Dəyərli vətənlərim, dəyərli soruda, bundan başqa qırmızı ət, qırmızı ət, yəni qoyun əti xüsusilə, kabab çəkib yemək, düyüylə yemək, düyüylə aş edirsən, qarasına qırmızı ət var belə. Yəni, aşda belə yeməklər, qırmızı ət bu qırmızı eşşək virusunun qarşısını alır. Deməli, Əli İnsanov deyir ki, şəxsən mənə göstəriş vermişdilər o zamandan. Şəxsən göstəriş veriblər İlham Əliyev tərəfinə. Bir də İlham Əliyev, Əli İnsanov elə bir adam olmayıbdır, səhiyyə naziri olubdur. Çıxandan sonra özünü bir balaca müxalifət çəkimi göstərsə də yenə İlham Əliyevdən irəli deyir. Əli İnsanov deyir ki, şəxsən bilirəm, Səhiyyə Nazirliyində o zamandan bəri göstəriş verilirdi. Bu virusu daimi dondurulmuş vəziyyətdə saxlayın. Bu virus, dəyələmətən, bir virus insanın bədəninə girir, onun çıxma müddəti var. Deməli, virusu indi İlham Əliyev bir neçə vaxt göstəriş verib, virusu aktivləşdirin. Təxminən bir neçə aydır bu göstəriş verilib və yadızdadsa, 3-4 ay bundan qabaq burada bar-bar bağırdıq ki, aya bu qədər adam niyə ölür, aya bu qədər məktəbli niyə ölür. Xüsusilə, dəyərli vətənlərim, yaz qabağı idi, elə deyilmi xüsusilə, yoxsa qışda da belə halları oldu. Hətta keçən ildə oldu belə hallar. Deməli, Əli İnsanov deyib ki, Əli İnsanov deyib, bu göstərişi birbaşa İlham Əliyev veribdir. Bu virusun yayılma tərzi necədir? Bu virusun yayılma tərzi xəstəxanalarda yayırlar virusu. Deməli, 5 gün bədəndə gizli qalır virus. Dəyərləmətən 5 gün bu virus bədəndə 5 gün gizli qalır. 5 gün. Dövlət xəstəxanalarında, Səhiyyə Nazirliyinə bağlı dövlət xəstəxanalarında yatan xəstələr çıxana yaxın, bu virusu bədəninə hansısa bir vasitələ yeridirlər. Xəstə adam xəstəxanadan çıxır, evinə gedir. Sağalıb da evinə gedir. Sağalana, yəni çıxana bir gün qalmış, axşamdan bilirlər də bu çıxacaq. O virus o adamın bədəninə yeridilir və adam bilmir də virus olduğunu. 5 gün bədəndə gizli qalır, fəaliyyət göstərir. Və 5 gün bədənində gizli olduğu müddətcə avtobusa minir, ora minir, bura. Bu virus çox keçici virusdur. Hamıya yayılır. Salam verdin mi? Bax, belə salam. Yayılır. Və deyələm, ətələrini görürsün ki, öldürücüdür. Nə qədər adam öldü, xüsusilə körpələr, qocalar dözə bilmir. Bunun adı qızılca deyirsiniz, amma onun adı qızılcıya oxşayan virusdur. Qızılcıya oxşayan virusdur. Əsl qızılca deyil, adı qırmızı eşşək virusudur. Birbaşa İlham Əliyev adına layiq virusu yayıbdır xalqın canına. Dənələdənənin deməli, sərhədləri bağlı saxlamaq üçün Əli İnsanov deyib ki, Fuad Ağayevə, sərhədləri bağlamaq üçün İlham Əliyev göstəriş verib, mənim bütün adamlarım böyük vəzifələrdə dindi, Səhiyyə Nazirində. Hamısa göstəriş veriblər ki, virusu aktiv eləyin. Yəni, hələ bu haçana Əli İnsanov. Bir il, il yarım bundan qabaq Fuad Ağayev ilə Əli İnsanov danışanda, telefonla danışanda, Fuad Ağayev Əli İnsanovun mavini olanda, nəyin üzvü olanda, Əli İnsanov deyib ki, İlham Əliyev mənim kollegama, həkimlərimə göstərir ki, bu virusu aktivləşdirin. Qırmızı eşşək virusu. İndi zaman-zamanda ondan bəri get-get aktivləş, keçən il lap aktiv oldu. Bu ildə görürsünüz ki, yenə də aktivləşibdir qırmızı eşşək virusu.
Nəysə. Dəyərli mətələm, dəyərli soydaşlarım, bu arada dünən mason lojası Yahudi konfransında Netanyahu Trump'a salam verdi, əli göydə qaldı, Trump salamını almadı. Bu Yahudilərə, radikal Yahudilərin rəhbəri Netanyahudur. Üzdə olan rəhbəri, komandiri, devlət başçısı. Və Yahudilərə pis təsir elədi. Və bu da Trump'ın reytinginə təsir elədi. Üstəlik Michelle və Barack Obama cütlüyü deyirlər ki, Michelle Obama'nı, Michelle Obama da siyasətçidir axı. Barack Obama'nın yoldaşı Michelle Obama prezidentliyə namizəd olmalıdır. Ancaq Biden onu namizəd göstərmədi deyə Barack Obama qarşı çıxacaq, nə bilim, nə eləyəcək. Haqq üçünə də 1-2 gün səs çıxmadı Barack Obama'nın. Amma bu gün nəyi var dəstək? Bu gün yox, bu gün səhər təzə açılıbdır. Dünən nəyi var Barack Obama və Michelle Obama Kamalə Harris xanımı dəstəklədi. Trump'ı əzdi keçdi. Trump'ın birbaşa seçki qərərgahları iflic durumdadır. Şokdadır. Məğlubiyyətlərini indidən qəbul ediblər. Nə deməkdir bu? Dəhşətdir. İsrail də İrana nota verdi ki, hazır olun sizi vuracağam. FSB bilirsiniz, bunu dedim mən. FSB Şaygu və onun mavinin evinə axtarış apardı. Deməli, bu arada dəyərli vətənlərim, dəyərli soydaşlarım, Dimitri Bulgakov general tutuldu, Şaygunun mavinini bastılar içəri, bastılar içəri. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu kimi xəbərlər var. Ölkədə intiharların sayı dəhşətli dərəcədə çoxalıb. Keçək bu xəbərləri də verim. Üçüncü xəbərlə saat 2 oldu. Hazır olun, hazır olun xəbərlərə. Hazır olun xəbərlərə, hazırsınızsa başlayaq. Başlayaq. Tez-tez, üçüncü xəbərləri tez-tez verəcəyim. Deməli, dostlar, bu nə idi ilə? Salam, sevgili İlhaq müəllim, sizi salamlayıram. İlhaq müəllim, Şuşaya gəlmişəm. İsa bulağını... İsa bulağına. İlham bulağı eləyiz. Çox mənə pis təsir elədi, ağır təsir elədi. İstədim sizinlə də paylaşam. Demək, İsa bulağında biz çay içmək istədik. Bizə çayın 3 qat yox, 5 qat. Ay, içinə siyəm o çayın. O İsa bulağında verilən çay var, ha, o çayın içinə siyək. Haa, ayaq kürəyinə bağla bir termosu ged oradan, ayaq qağa. Ayaq qağa, İsa bulağındakı o çayın içinə geyindirəm mən. Haa, ayaq sən buradan ora gedirsən, bir çayını götürəmirsən mənə bir termosa. Ayaq qoy İsa bulağına bağla, dağın döşünə qoy oradan görünən yerə. Ayaq deyən ağızınıza daşacağım deyən. Siz orada 32 manada içirsiniz, ayaq baba termosu qaynat. Çöplərlə qaynadırsan, başlara qoysan, çayını ki. Ayə, gəlin burada pulsuz verirəm. Pulsuz verirəm, gəlin burada. 32 manata çay içən anasına soxum mən. Bağışsın ağzına verim mən. Məsələn, tutar düşdü. Ayə, bir oyun oynayın da. Ay, çay, Şuşadır da, qışda nə itin azıb, ə, orada köpək oğlu gedirsən o Qarabağa. Nə itin azıb qışda ora. Ancaq yayda gedirsən də, ə, bir dənə kambizyon ağacından o belə, nədə o, İspanli meşok. İspanlı meşok. Əyə gedəndə maşındadan əyə bir dənə dostuqla karavan alır. Dostuqla karavan yoxdur bir balaca. Göt arendaya. Ardı arendaya götürmüsən nə bilin çöldə bir çadır qurcuna nə bir gözəl gedəni sənsə. Oradasın. Ev vermirlər, evini vermirlər, torpaq vermirlər. Daim şərait vermirlər, sənət vermirlər. Başa düşdüm, portaldan gedirsən, pul verirsən də portala bir həftəlik. Əyə git bir həftə çadırını qur orada hansısa bir obyektə yaxın yerdə, təhlükəsiz yerdə. Əsələm. Qayıf elə ovum eləyəcəksən havasını, mudacaqsan, çiyələyini yığacaqsan. Nə pox yiyəcəksən yidana? Elə bir ki, gedirsən Gürcüdana, Rastovda, maşın bazarızada orada sümsünüb gəlirsən. Əsələm. Belə Qarabağın azadlığı bizə lazım deyildi. İçinə tüpürəsiniz o Qarabağın azadlığını. Azadlığı, belə Qarabağın azadlığı bizə lazım deyil. Bu boyda şəhidi biz buna görə verməmişdik. Tez-tez xəbərlər verim.
tez-tez xəbərlər verməyə çalışacağam ki. Buna bax. Bu arada mən Leyla xanıma bilirsiniz bir az hörmətim var. Ən azından sünnət əti qədər Leyla xanıma hörmətim var. Bilirsiniz ki, Elzas Seyidcahan ancaq Leyla Əliyevanın yazdığı mahnıları, mahnı da demək olmur, şeir də demək olmur. Satirik seksi şeirlər desək daha yaxşı olar, ya satirik seksi mahnılar desək. Yəni, bu Elza Seyidcahanın beyninin məhsulu olsa, mən bunu efirə vermərəm. Amma mən bilirəm ki, prezidentimizin qızı Leyla Əliyevanın yazdığını Elza oxuduğuna görə, mən hər dəfə Elza yeni nəsə çıxardanda onu mən efirə verirəm. Çünki prezidentimizin qızı Leylaya, yenə deyim, az da olsa sevgimin olmağından dolayı. Yəni, nətər deyim, mən hər zaman xəstələrə, xüsusilə xəstələrə kömək eləməyə çalışıram. Onların ruhuna işləməyə, onların ruhunu sevindirməyə çalışıram. İndi bunu oxuyur, hər kəs paylaşır, müəllif Leyla daxı. İndi qoy desin ki, Qabil də sevdiyindən dolayı paylaşır. Qızı baramı, qızı çağını tələb elərəm, əcəb elərəm. Dedi ki, verib özü çağını əsəb elərəm, əcəb elərəm. Göyə çıxarım, yerə düşərəm, yerə sərilib göyə çıxarım. Səni tutaram, onu yıxaram, səbəb elərəm, əcəb elərəm. Verdi. Əcəb elərəm, əcəb elərəm, əcəb elərəm, əcəb elərəm. Verim. Qutu qutuda, suda quruda, yarım arada, özü havada. Qutu maşına, quşum oxuyar, səbəb elərəm, əcəb elərəm. Göyət görünüm, yerə düşərəm, yerə sərilim, göyə çıxaram. Səni tutaram, onu yıxaram, səbəb elərəm, əcəb elərəm. Əcəb elərəm, əcəb elərəm, əcəb elərəm. Dəyərli əməkdarlarım, dəyərli soydaşlar, gördünüz arada bir belə deyilədi, gördünüz mü? Belə deyilədi arada bir. O nə demək idi? Yəni, o buynuzdulara xidmət idi, yəni o Bakın hər yerini o keçilərlə bəziyən, o tək gözlə zadlan, o Leyla xanım onluqdur deyil, mənlikdir. Ona inciməyin mənası yoxdur, biz Leylanı sevirik. Çünki ağlı, yəni əqli sorunu olan adamları sevməliyik. Dəyərli əmətən. Bu hökumətin başında duranın əksəriyyətinin problemi var. Bu arada Pompeo, Trump dövründə devlət katibi Pompeo, axmağın bir axmaq. Yəni, bütün bu diktatorların dostu Pompeo. Necə Trump, elə də bu. Kamala xanım Trump-ı vurdu keçdi, 60%-63 əl alıb, %60-65%-i. Gör nə deyirəm. İndi də Pompeo gördü, Trump geridə qalıb. Aləm deyib bir-birinə. İndi də nə deyirlər? Nə deyirlər? Yalanla. Biz 500 milyard Ukraynaya pul verəcəyik. Əgər hakimiyyətə gəlsək, 500 milyard Ukraynaya pul verəcəyik. Yalanla indi. Sonra nə deyir? Biz milyard verəcəyik və NATO-ya, Ukraynanın NATO-ya daxil olmasını, imkan yaradacaq. Üstəlik də, bütün silahlarla Rusiyanı, Amerika silahlarla, bütün növ silahlarla Rusiyanı vurmağa icazə verəcəyik. Bax, gördülər ki, bu savaş qlobal güclərin savaşıdır. Hətta bu savaş bu dünyanın işi deyil. O gəlirlərə, qonaq gəlirlər, deyil, yekə tarilkada. 51-ci bölgə ilə əlaqəli qüvvələr. Gəlirlər Xəzərin içinə batırlar. Bu planetin altında onların bazaları var. Orada yəni onların bu təmiz başqa varlıqların işidir bu. Elə belə şeydir. Nüvə silahı atılacaq. Sonra radiosu o hansı radiosu hansı dərəcə təhlükəli necə deyim, radiasiya olacaqsa o radiasiyanı o uçan boşqaflar onlar əməcək. Sonra cənnət başlayacaq. Başqa planetlərə açılacaq. Daxiləti minəcəksən. Amarabati, Amarabati, Çandrika. Mehribani, Mehribani, İşbara. Əzəm vətənlərim. Yəni, ona ehtiyacı yoxdur. Artıq kosmik cəmilərlə gedəcəksin. Hoppa, hoppalara. Neysə, gör nə günə düşdü ki? Deyir, Trump nə günə düşdü ki? İndi deyir, mən 500 milyard da verirəm. Ukraynanı NATO-ya da salıram. Bütün Amerika silahlarından Moskvanı vurmağa da icazə verirəm, məni seçin.
Bu nədir? Kəmalə vurdu, keçdi hər şey. Ay, belə günə düşərsən. Amma alladırlar əlbəttə ki. Bir də bu oğlan, bu oğlan. Oğlan polis olub. Oğlan. Hanım, göstərim sizə. Bu oğlan, bu oğlan. Salamünaleykum, hər vaxtınız xeyir olsun. Bugün mən sizə Almaniyada yaşayan siyasi sığınacaqla oturum olan Bloger Qabil. Nə, bu mən sizə dinlətmək istəmirəm. Bu oğlanla mənim də işim yoxdur. Bu oğlan bizi hədəf almırmış. Bu adam deyir, mən siz mübarizəyə aparırsınız. Mən sizin işinizə qarışmıram. Mən də hökuməti dəstəkləyən adamam. Polis olmuşam, sərhədçi olmuşam, sonra Ukraynada polis olmuşam, hər nə olmuşam. Mənim deyir, yolum budur. Mən İlham sevirəm. Siz də sevmirsiniz, sizin mübarizənizə hörmətlə yanaşıram və sizi heç bir yerdə hədəf almıram. Mənim hədəf aldığım korrupsiyaya qoşulub sizi yarı yolda qoyanlarla, belə deyək də. Mübarizə adı altında cəmaata pul və cəmaatdan pul alanlardır, pulundan söhüş söyənlərdir və bir neçə misal da deyir, mən də razılaşmaya bilmirəm və bu adamla da mənim işim yoxdur, işini görsün, işində uğurlar arzulayıram. Vəssalam. Sonra Rusiyada vəziyyət gərgindir, xüsusilə azərbaycanlılar üçün sənədləri saxtalaşdırırlar. Qəsdən, kompüterdən. Kompüter. Sözüm Rusiyada olan qardaşlaradır. Öyə də bu oğlan səhv eləmirəmsə qazi idi ha. Bu qazi idi, fəhləliyə nə gedib elə yoxsa. Mən bilən qazi idi bu. İndi girdim evin içinə. Gözəl qardaşlar. Vəziyyət çox pisdir Rusiyada. Bütün zakonlar dəyişilib və yeni zakonlar var. Hələ məndə vidnajı sıfa ola-ola görürsünüz, bütün dokumentlərimi yığmışam. Mən özümə başqa bir məsələlə bağlı dokument düzəltmək istəyirəm. Yusif! Qarşının sözümün canı. Pasportumda, pesatım da var, hər şeyim də var. Propiskam da var, hər şeyim var. Amma ki, mənim propiskam akazmadsa, bazara çıxmır. Yəni sözümün canı gözəl qardaşlar. Vəziyyət çox pisdir. Uzatmayaq da, bu yaxşı oğlan geniş izah eləyir ki, qəsdən siz savaşa basmağın dərdindən hətta sənədləriniz yaxşı olsa belə, özləri əmma yaradırlar kompüterdə, səhvlik yaradırlar. Ki sizi deport olasın, deport sənə basan Azərbaycanca böləsən də, ondan sonra James savaşan əmlə, belə savaşa soxmağa görə. Və deyilən vətənləri, monologsuz Azərbaycan, Avropa bizə paxıllıq eləyir, baxın amillər, analarımız, o Qarabağda Şuşa qalalarına süngü bıçaqdan çıxan oğlanların anaları, baxın, zibilli yeşillər. Dəyərli vətənlərim, Qarabağda Şuşanı Qarabağ azad eləyən belə kasıb anaları göyərti yığırlar zibillikdən. Dəyərli vətənlərim, mənim anam da belə yığıb. Bir də elə biləsin, mənim anam, kişi, mən o bazarda olur da mənim anam da. Baxır ki, hansı xarab yarsam ki, mən nə ilə böyümüşəm? Mən özüm nə ilə böyümüşəm? Hətta qoy bu tərəfi körpə vaxtımı. Bax, afisər oldum, çıxdım oradan, ev tikirəm, kasıb vaxtım var. Mən nə ilə bazarda olanda o meyvənə, o zibilliyə töküləsə, camada at xodunu bir karovkada saxlayır. Almadı, yarısı xarab olub, armuddur və yaxud üzümdür, nə bilir, nədirsə. Gətirirdi mənim anam evə, mən onu yarısını yiyirdim, uşağa yedizdirirdim. Yəni, mən dünənə kimi, Azərbaycandan çıxana kimi mən elə yemişəm. Mən bu xalqın içindən çıxan çox kasıb bir adam olmuşam. Deyiləmədən, mən elə hədə öl uşaq vaxtı. Mən deyir ki, afisir ol, kapitan ol, o boyda vəzifələrdə ol, yoldaşın vəzifələrdə olsun. Gəl, düzdür, pis, yaxşı pensiyada alırdıq. Amma ev tikmək, yeşik tikmək, xəstəsi var, uşağı var, oru var, bu var. Və mənim anam o zibillikdən gətirdim. Mən də, mənim iki qardaş, bütün qardaşlarım, bax, Habili də, Mobili də, ədaləti də. Hamısı oradan gətirəndə, məsələn, baxırdı da, bu durumda hansı evladı daha pis vəziyyətdədirsə,
o kərtilini özü də yeyirdi, ona da göndərirdi. Məsələn. Yəni, dostlar, məni kimi bir adam Azərbaycan zabiti, yoldaşım özüm zabit, Azərbaycan zabiti, evinə pis yaxşı 800 mat pensiya gələn, pis yaxşı ikimiz də hərbi məktəbdə hərbi müəllim, orta məktəbdə hərbi müəllim idik hərbidən çıxandan sonra. Birimiz 150 manat, birimiz 200 manat da hərbi məktəbdən, yəni müəllim olduğumuza görə pul alırdı. Belə 1200 manat evə pul gəlirdi. Belə bir vaxtda belə mən belə kasıb həyat tərzi yaşayırdıqsa çox pis, dəyələnmə tələb. Gör indi başqaları nə gündədir. Dostlar, bu həyatda müəyyən məsələlər var. Evlənmək var, maşın almaq mı var, evlat dünyaya gətirmək, xəstəlik, yoldaşın hamilə olanda xəstəlikxanaya davamlı aparmalısan, uşaq dünyaya. Yəni, bunların gedişatı artıq rasxodlar çıxdıqca adam pis vəziyyətdə qalır. Ev necə tikəsən, ev tikməmsənsə cəhənnəm kirə pulu necə verəcəksən? Yəni, Azərbaycanda Allah göstərməsin. Afrikanın ən geridə qalmış ölkəsində yaşamaq Azərbaycanda yaşamaqdan daha yaxşıdır. Azərbaycanda yaşayıb həyatda qalmaq belə qəhrəmanlıqdır. Dəyərlən vətənə. Ona görə deyə, mən çox sevdiyim kimdir Əli Kərimdir? Desələr, kimin prezident olmağını istəyən? Deyərəm Əli Kərimdir. Amma birinci məni fikirləşin, məni prezident eləyin. Əli Kərimli 29 yaşında prezident köməkçisi olur. Hüququ qutarıbdır. Əli, mən sizin kimi ac qalan insan olmuşam. Ən ağır şəraitdə yaşayan insan olmuşam mən. Məni kimi körpəliyi, acımasız, ağır keçən, mən bura gələnə kimi deyirəm, zibil yemişəm mən. Mənim anam da o bazarın zibil xanalarına, burası zibilə atılmamışdan qabaq alırdı da. Biri var indi o zibilə, o süpürgəçilər gəlir, hər koykanın qabağından o qutuları aparır, tökür, oradan yığırlar. Burası ona tökməmiş ha gətirir, də mənim anam. Sonra qarın, yay vaxtı. Heyvan kəsənlər, qarın kimdir yiyən yay vaxtı? Baş əyəri qarını. Gətirirdi, onu açırdı, başın içindən bir əzət çıxardırdıq. Nə neyin yirdik, nə qarırdıq, qarını, piyi. Yəni, mən sizin içinizdən çıxan adam olmuşam. Görürsünüz, nəhayət bu gün uşağın açıqısı 150 idi, bugün 100 göndərdi, getdim, bitər, üzüm pis tutdum, həll elədim məsələn. Uşağın açıqısını. Yəni, sözüm indi ondan getmir. Bu saat elə, baba götürərəm telefonu, elə adamlara zəng eləyərəm ki, İnan Allaha, 10 min lazımdır, 100 min lazımdır. Nə desəm eləyərlər. Sadəcə, mənim oraya, o kürsüyə gəlib çıxmalıyam. Mən düzdür, ağız açsam deyil, adamlara ağız açıram ki, o adamlar məndən nəsə istəmədən mən nəsə eləyim. O adamlar mənə qəmiş olmasınlar. Mübarizəmə əngəl olmasınlar. Hansısa bir məmuru minəndə məndən xahiş eləməsinlər. Məndən xahiş eləməsinlər. Məmuru minəndə. Bu arada avtovağzalın müdürü barədə çox şey göndərim mənə. Bir neçə şey yenə gəldi avtovağzalda olan bitənlər barədə. Əl çəkəndə öyləm mən. Neysə, uzun sözün qısası dostlar. Dəyərlən vətənlərim. Eşşəkdən yıxılanın halını eşşəkdən yıxılan anlayar. Get Bakıda nə qədər danış, eşşəkdən yıxılan belə olur. Lap onu internetdə eşşəkdən yıxılanları göstər. Xeyr yoxdur. Eşşəkdən yıxılan o hissləri eşşəkdən yıxılan anlayar. Atəş düşdüyü yeri yakar. Türklərdə belə bir şey var. Ona görə qardaş, bu həyatı yaşamalısan. Yenə necə deyərlər? Bu həyatı yaşamalısan. Məni kimi ağır şəraitdə yaşayan olmuyor, mən sizin halınızdan haliyəm, bilirəm və sizi mən yaşadacağam. Hamıdan yaxşı sizə mən rəhbərlik eləyə bilərəm. Bunu mən açıq deyirəm. Mən nə ekibə, keçibə, keçibə yolu gedənəm. Mən nə Məmmədəmin Rəsulzadə yolu gedənəm. Mən nə Rusiya yolu gedənəm.
Mən nə Amerika yolu gedənəm, mən demokratiya qərb dəyərlərində, yəni qərbdədir demokratiya, ona görə qərb adı çox çəkirik. Mən öz yolumu gedəcəm. Öz yolum nə yoldu? Göydə Allah, yerdə məzlum xalqımın istəyi. Məzlum xalqımın da istəyi nədir? Avropaya tərəf, qərbə tərəf. Söz azadlığı, mətbuat azadlığı. Sərbəst toplaşma azadlığı. İnsan ac qaldığını deməyə qorxur. Azərbaycanda insan deyir, acından ölürəm, insanı basırlar içəri. Nə çörək verməyən basırsınız içəri? Putulka soxmağa mı? Ac, insan acam deyəni basırlar içəri. Qardaş, mən dedim, çox az qalıbdı. Ona görə xəstə də olsaq, yağmurda, yağışda, gündə, boranda, hər vaxt xalqdan irtibatımızı kəsmək istəmirik. Var olsun youtuberlər, qabili paylaşırlar. Elşad kimi, Zəki kimi qardaşlarıma buradan təşəkkür edirəm yenə də və başqalarına. Bu saat qabili bir nömrə ediblər. Bu dəqiqə bir dənə terror merorda itham ediblər. Biraz qorxudu bunlar xalqın gözünü. Amma yenə də xalq məni bütün hər kəsdən daha çox sevir, onu bilirəm. Hələ bir balaca. Bu iç yüzü daha da cındırığı çıxır axı. Hökumətin sonu gəldisə daha da mundar sifət göstərirlər. Və bu sifəti göstərirsə xalq mənə yaxın gəlir. Xalq məni daha çox sevir. Ona görə dostlar, qardaşlar, analar, bacılar. Və salam. Biz bu dünyada cənnət yaşayacaq. Qutardı getdi. Mən sizə o mollalar kimi geri zəkalılar var, çıxırlar. Sizə o dünyada cənnəti bəxş eləməyi necə deyərlər, öhdəliyimə götürmürəm. Onu söz vermirəm. O dünyada cənnət cəhənnəm yoxdur. Bu dünyada çulban gələn, o biri dünyada çulban gedib yaşayacaq. Mən sizə bu dünyada cənnəti yaşadacam. Mən Almaniyanı daşıyıb Azərbaycana gətirəcəm. İlham Əliyev görürsə, Azərbaycanlıları daşıyıb, göndərib. Hər yerə qaçıblar Azərbaycanla, qaçırlar. Amma mən dünyanın gözünü Azərbaycana gətirəcəm. Dəyərli dostlar, dəyərli həmvətənlər. Putin kimdə? Ölüm-ölümdür də, vay Putinlə gəldi, vay İlhamdan gəldi, vay ondan gəldi. Görürsünüz, mənə bir tərəfdə deyirlər milyonlar, həyat, fabriklər adına, zavodlar keçir, Amerikada villa. Bir tərəfdə mənə cənnəti göstərirlər. Bir tərəfdə deyirlər, hər an səni öldürəcəyik. Dalımdan killerə göndərirlər. Bacardı qədər Alman kriminal polisləri, federalları tutur. Ay qardaş, bir tərəfdə cənnəti göstərirlər. Bir tərəfdə deyirlər, öldürəcəyik səsini kəs. Mən səsimi kəsmirəm. Düzdür mü? Düzdür. Mən indi Azərbaycanda olsam, Paşinyandan betər Putinlə kəlləşəcəm. Paşinyan kim də mənim yanımda? Bu qədər İlham Əliyevi məndən çox vuran yoxdur. Məndən çox aşağılayan yoxdur. Çıxarsında keçmişimin qara-qura səhvələri varsa, özü kimi götümü vermişəmsə, arvadı zadı qumara qoymuşamsa çıxarsın qoysun da ortaya. Yalandan bir işlə montaj videosu çıxardılar. O belə mənə mane ola bilmir. O belə mənə əngəl ola bilmir. Deyəm vətənlər. Ona görə narahat olmayın. Qabildən düzünə, and olsun Allaha deyirəm, qabildən düzünə, qutarıcı etdi. Bir də düşünməyin, bu qabil dəli oğlandı, necə deyim, çılğındı, Əli Kərimli biraz təmkinlidir. Belə şey düşünməyin. Olsun da, kim gəlir gəlsin, Amerika oturacaq Azərbaycanda, Amerika idarə edəcək. Necə ki, Almaniyada. Bir adam bir adamla dalaşdı, normal haldı. Alman polisi baxır. Amma bir adam, bir terror, təxribat olan kimi Amerika polisi başının üstündə. Amerika FBI başının üstündədir. Deyiləm mətənə. Ona görə Almaniya təhlükəsizliyi, Avropanın təhlükəsizliyi Amerikanın öhdəliyidir. Sabah Azərbaycan da təhlükəsizliyi Amerikanın öhdəliyi olacaq. Bax, hər yerdə indi Rus baxır. Rus anamız ağladır. Nömrəvi zabitlər, Ruslar, Azərbaycan idarə edən Ruslar. Başının üstündə gələn general Rus təyin edir. Putin təyin edir bütün generallar. Hər kəs. İnsan bana olacaq? İki qütblü yox. O tərəf göt verən qütbdür. Biz bu tərəf qütbə tabi olacaq. Sərhədlər açılacaq. Gözəl həyat, gözəl yaşayış. Avropa kimi. Ən azından Amerikanın himayəsi altında olan
o neft ölkələri var ha. Bizdən də az nefti çıxan ölkələr. Dəyərləmirəm. Heç qaz yoxdur çoxsunda. Bizdə qaz da var. Torpağımızın altı qızıldır. Koroğlu orada olmayıb ha. Tonlarla 17-18 vertolyot reisi qızıl çıxarsınlar təkcə bir ambardan. Orada Koroğlu moroğlu olmayıb. Bizim Koroğlu bizdən olur. Dəyərləm vətənlər. Baxın. Türklər də Koroğlu üçün o çəkibdir. Bax. Turan soyu. Gedin baxın. Adam baxanda sıçmağı tutur. Yalanla qara murad. İya, miya. Amma bizim gedin Koroğlu üçün omuza baxın. Adam baxdıqca baxmaq istəyir. Çünki bizdən olanı biz daha yaxşı işıqlandırırıq. Bu anlan götü poxlu farslar da deyir. Koroğlu bizim imiş. Yox, Koroğlu sağ daş aşağı sizin imiş. Ağzınızdan çıxartmırdınız. Dəyərli soydaşlarım, getdiyi xəbərlərimiz davam eləyir. Davam eləyir xəbərlərimiz. Həyən Azərbaycan anası. Türk anası. Dəyərli vətənlərim, Raqufları, Poladları, Qabilləri, Tofiq Yaqubları, Əli Kərimləri, Məhəmməd Əminləri, Haçı, Qara Yusifləri, Uzun Həsənləri, dünyaya gətirən analar, zibil eşməməlidir belə. Belə zibil eşməməlidir. Bu boyda 4 trilyon neftdən qazdan gəliri gələn ölkə, ölkənin anaları, belə zibil eşməməlidir. Belə zibili Afrikanın ən geridə qalmış ölkələri eşir. İndi Rusiya müharibədədir, Rusiya papulyaları eşir. Olan dərləri piyanıskadır deyə məcburdurlar. Biraz Erdoğan Türkiyəni o günə qoyub indi bəzi yerlərdə belə eşə bilirlər. Almanya'da belə şey görə bilərsiniz ha. Almanya'da belə şey görə bilərsiniz ha. Bo, belə şey görə bilərsiniz ha. Buna bak. Fikir verin ha. Analarımıza bakın ha. Mən ürəyim ağrıyır. Mənim ürəyim ağrıyır. Mənim açıq deyirəm. Ürəyim ağrıyır. Mənim ürəyim ağrıyır. Çünki belə anaların balaları qəhrəman olublar. Öz qanınla torpağı yoğurublar, vətən eləyiblər. O vətəni də Putinə həval edib İlham Əliyev. Çünki, baxın siyasətə baxın, siyasi arenaya baxın. Vidadi İskəndərli özü deyir, gənclikdə axmağın avaranın biri olubdur, pullu olublar. Kayf eləyiblər. Görürsün, yegan adam mənə müştəfəlimi Qurana basmışam. Sonuna qədər sizi xilas eləyəcəm bu uğraşlardan. Mən bilirəm, mənim arxamda hansı qüvvələr var. Mənim Allahım var. Mənim dəstəkləyən dünya güclər var. Ən əsas da mənim arxamda böyük bir xalq, böyük bir toplum var. Böyük bir kütlə var. Böyük bir birlik var. Elin gücü, selin gücü. Deyəməsələ. Hansı adamın çıxıb deyə bilər, anası elə zibillikdən yekələndiribdir. 40 yaşında olana qədər mən ağır vəziyyətdə olmuşam, mənim anam yeri gəldə bazardan zibil gətirib. Yemişik, görsən etiraf eləyəm, bütün toz rayonda bilir o. Mənim yaşayışımı, hər şeyimi bilir. 7 sülalə qəbrimi göstərə bilərəm sülaləmi, amma gəl Elçi bəyin atasının qəbrini göstərən adam göstərəm mənim. Siz atasını tanımadığınız adamın yolu dəstəkləyirsiniz, ay xalq cəbhəsi. Atasını tanımırsınız, qəbrini tanımırsınız. Atasını tanımadığınız Elçi bəy yolu gedirsiniz. Mən sizə düzdür, sevirəm, güclü qüvvələr var, təşkilatlanmış təşkilatdır, başda Əli Kərimini sevirəm. Amma mən sizə tam etibar eləyə bilmərəm axı bu xalqı. Bu qədər özümü xalqa sevdirmişkən, mən yenə bir dənə keçi bəy yaradan varam axı. Bir baxın, nə keçmişəm. Ay qardaş, ay 60 yaşında kişilər, 70 yaşında kişilər. Bu qədər 89-88-də hərəkatları gördünüzdə, bir dənə qabil gördünüzmü ortada? Həm gecdalarını göt kimi ağzına yiyən surətləri gördünüz. Ağzını göt kimi yiyən İskəndəri gördünüz. İndi deyirlər ki, ölünün danıqla danışmaq olar. Ölünün görünü də qayırmaq olar, ruhunu da qayırmaq olar, ölünün cəsədini də qayırmaq olar. Sümüklərini də. Nə danışırsınız, hə? O göt verənlər əlində o boyda qüvvə var idi. Bir dənə Heydər Əliyevi
Gecə ilə od qoyub yandıramadılar. Bütün Azərbaycanı yandırdı uğraşlar. Nətər gələcəyi görərdilər. Mən qabil indidən görürsüz deyirəm. Flankəslərlə biz gələcəkdə təhlükəyə girə bilərik. Flankəslərlə biz xoşbəxt gələcəyə çıxa bilərik. Siz də bunu bilirdiniz. Nə də bunu, nədir o qəhrəman Amonun komandiri bildi, dedi it olsun, qurd olsun, vəzir olsun, Heydər olmasın. Bunu bunlar bildi. Hər kəs Heydərin necə uğraş olduğunu bildi, siz bilmirdiniz. KGP generalı, nə Rusiyanı dağıdıb KGP-ni Rusiyanın mini SSR-ni Azərbaycanda qurmaq istəyirdiniz. Hamısı günahkardır. Və salam. Ona görə deyim, mən öz yolumu gedirəm. O yoldur ki, o Allah yoludur. O İmam Hüseyin yoludur. O mənim xalqımın istədiyi yoldur. O gerçək demokratiya yoludur ki, mən o yolu gedirəm. Mən nə Məmmədəmin yolu gedənəm. Mən nə Yeçibək yolu gedənəm. Məmmədəmin getdi Türkiyəyə. Boğlana 60 neçə, 80 yaşına kimi yaşadı, 70 neçə yaşına kimi. Yaşadı. Mən yaşayamazdım. Mənim ürəyim tutardı, ölərdim orada. Ya da orada dayanmadan danışacaqdım, qurcalayacaqdım. Boş durmayacaqdım. Parçalayacaqdım. Ən azından Allah mənə danışıq ağız vermişdi. Mənim bir Türk cümhuriyyətim olduğunu Rusun işğalında qaldığından danışacaqdım. Qardaş, mən öz yolumu gedirəm. O yolda bildiniz hansı yoldur. Qutardı getdi. Qələbə yaxındır. Qələbəmiz yaxındır. Bircə Qabilin təşviqat təbliğat kampaniyasına hazır olun. Tez bazar təşkilatımızı, partiyamızı yaradaq. Tez bazar mübarizəyə qoşulaq. Namizədliyimi verəcəm. Əli Kərimlidən yuxarı səs toplasam. Əli Kərimli mənim qabağımda tək ayaq durmalıdır. Smirnə komandasında. Yox, əgər Əli Kərimli məndən bircə adam səsi qabağa keçsə, mən Əli Kərimlinin qabağında tək ayaq durmalıyam, lazım gəlsə. Farağat komandasında, Smirnə komandasında. Qutarıcı getdi. Söz sözdür. Kişi sözüdür. Və ikinci demişəm ki, may ayının 22-sinə kimi, gələn may ayının 22-sinə kimi. Bəzən də mayın sonu deyə. İlham Əliyev getsə, öz təbliğatımı irəli sürəcəm və hamınızda kimi məni dəstəkləyəcəksiniz. Gerçək, necə deyərlər, proqnoz verdiyimə görə. Proqnozum gerçəkləşərsə. Yox, əgər gerçəkləşməsə, özüm qədər, bəlkə özümdən də çox Əli Kərimli dəstəkləyəcəm. Bəy oxudu ola bilər, Tofiq bəy ola bilər, başqa bəy ola bilər. Axır ki, mənə lazımdır, cəsarətli lider lazımdır. Xalqı üçün özünü ölümə verən lider lazımdır. Yoxsa özünün götü üçün, milyardlar üçün xalqı ölümə verən lider lazım deyil bu İlham Əliyev kimi. Vəssalam. Bəzilərdə deyir, Yeçi bəy ac idi. Xalqın sərvətini yemədi, nə bilmə. O yiyə bilmirdi. Yeçi bəy yiyə bilmirdi xalqın sərvətini. İndi nətər oğlu yiyir? Babsa da Yeçi bəyin oğlu nətər yiyir? Özü böyük vəzifədə. Toyuna çağırdı Kemaləddin Heydarovdan belə hamını. Belə lüks sarayda, lüks çaykada gəzir. Məsələn, mühafizəçisi də var, evinin xadiməçisi də var. Oğlu niyə yiyir? Qardaşı niyə yiyir? Sadəcə KGP ajanıydı. Ola bilər ki, sənin ətrafında bir süpürgəçidir bazarda mı, bir idarədə mi? O, KGP-nin, FSB-nin ajanıdır. Və yaxud Detixan ajanıdır. O ölənə kimi süpürgəçi olur, məlumat ötürür, vəzifə borcunu yerinə yetirir və süpürgəçi kimi də cəbər bölür. Amma öləndən sonra bilirsən ki, bu polkovnik imiş ya da general imiş. Elçi bəy də, o zaman Misirə göl tikməyə gedən adam KGP-nin adamı olmasa ölkədən çıxa bilərdi. Boş-boş danışmayın, atasını tanımayan Elçi bəyə dəstəkləyirsiniz. Məni kimi oğlu dəstəkləmirsiniz. Ya kifayət qədər dəstəkləmirsiniz deyim. Bəzilərinizə aid, daha hamınıza yox. Xeyr ola. Xeyr ola. Bir dənə başqa bir namizədir. Liboy namizədir götürün ki, mənim bütün kriteriyalarım onun üstün. Bütün kriteriyalarım onun üstün. Keçmişimlə ta bugünə kimi. Onu da analiz eləməlidir.
orta məktəbdən, ibtidai sinifdən, lap anadan olanlar, hələ soy kök baba nənən orada hamısı görəcəksiniz qabil ən güclü adaydı, namizəddir. Və salam. Hazırlaşın dəstəkləməyə. Parislə bir hazırlaş mərasimi oldu. Paris Azərbaycan. Abi bu Paris oyunları nə zaman olur olimpiyada? Mən bilən oyun gələn ay başlamalı, yoxsa bu ayın 16-sı başlamalı idi. Nə idi? Bir bunu maddi görüm bu tarix haçan başlayıb haçan bitir. Bu önəmli şeydir bizim proseslərdə çox şey eləyəcək, təsir eləyəcək. Bir də görüm o Paris oyunları haçan başlayıb haçan qutarır də görüm. O para olimpiyana əlillər lazım deyil, o maraqlı deyil. O para olimpiyadası lazım deyil əsasına. Hə. Əsələdik, çəkibləri bu. Ağadaşı, ağadaşşağı. Ağadaşşağı yaman reklam eləyirlər. Qoca vaxtında poğunu çıxartdı. O boyda qram-qram girindi. Dalda götürən yelə, nə mamışəm, nə pox yiysən yi. Amma camada özünü aqsaqqal kimi sırmışdın, eləm ağadaş. Mən də onun iki yüzünü bilmirdim. Amma bu hadisədən sonra hər şey ortaya çıxdı ki, bu petib olub, bu cındır olub, bu yaş olub, bu nə ailə qədri bilən olubdur, nə qeyrətli adam qədri, nə heç nə bu, ən səviyyəsiz, şərəfsiz adam olubdur. Qabil nə demişdi? Qabil demişdimi ki, Heydər Əliyevi sevən adam oğraş olmalıdır. Anasının başını, arvadının qızının başını tutan olmalıdır. Demişdimmi? Demişdimmi sizə? Birbaşa ağadadaşın gəlini deyir ki, məni birbaşa əxlaqsızlığa sürüklədi. Məni evdən ayırdı, o oğluna gizdin arva da 9 ayına kimi məni uşağını belə gizlətdi başqa o küsədən keçən qadınla. Öz qeyrətli, öz qohumu xanımı boşaldı, getdi, bazlıq elədiyi qəhbəni özünə arvad elə. Yəni bir arvadı türk, o biri nə bilim ingilis, o biri nə bilim. Baxır videoları çıxdı, dünən də göstərdim, deyir, ağız şey yalıyır qadının pis yerini. Sonra videolar çıxır, nə bilim nələr, bir abırçılıq da ki. Mən dedim, bir dənə bax, Heydər Əliyevi, İlham Əliyevi dəstəkləyən adamın anası da qəhb olmalıdır, baş da qəhb olmalıdır. Ola bilsin qəhbə deyil, ha. Ola bilsin qəhbə deyil, ha. Amma hər an qəhbəliyə sürükləməyi bacarası peysər dəyyus olmalıdır. Ay qardaş, vəzifəlisən, ey vəzifəli, nazirsən, mavinsən, icra başlısan, nə bilim, generalsan. Mən bu qədər vəzifəli adamların yanında oldum. Nazirlərin də yanında olmuşam. Bir, iki. Ay qardaş, bu qədər nazirlərin yanında olmuşam. Mən ilhamı ürəkdən sevən, bax, nazir, icra başlısı, generallar, korps komandirləri. Bircə nəfər İlham Əliyevi ürəkdən sevəcək. Çıxış eləyən adam, tək bir adam görmüşəm. O da götünü qayırdılar, yola saldılar. İtoğuzun köhnə icra başçısı. Elə ağız dolusu danışırdı. Qalan hamısı qorxudan, belə eləyərək danışır. Qorxur, eləyib. Ən azından belə, oy. O temiyə toxunma. Oradakılar adamı yiyərlər. Ən hamı qorx altında, necə əclaf kimi, təpəgöz kimi baxır bunlara. Necə deyim, yırtıcı kimi, vampir kimi, dəlici, deşici, cındırlar kimi baxır. Sevən yoxdur bunlar, kimsə sevərək. Sevənlər ola bilər ətrafındakı sür-sürtüklər. Keçək burada xəbərlərim. Bana bax, gedir. Gedir İlham Əliyev. Trump-ın oyununa gəlin, baxaq. Maskaradır, maska. Gör nətər, Amerika televiziyalarında Trump-ı necə lağa qoyurlar.
necə güllatdılar, kraskanı belə sürtdülər, nəm şey, nəm nə sürtdülər bilmirəm. Baxın. If you want to really see something that said, take a look what happened. Qulağına sürtürlər. Tamat, damat lazım. Kaldırın, kaldırın. Güzel amatör, gör necə maskariyə qoydular. Öz oyunları olduq, ortaya çıxdı. Necə? Dünyanı idarə edən qüvvələr. Buna bax, ay Qarabağlılar, ay Azərbaycanlılar, 9000 şəhid ver. 11000 bədən üzvləri necə dağılmış qazi ver. Bir 50-60 min də travmalı veteran ver. Nəticədə öz torpaqlarına viza ilə get, portalla get, yəni. Portal viza deməkdir. 72 dənə lazımsız olsa da çoxsu Afrika ölkələri və postsovet məkanında olan ölkələr, diktatura olan ölkələr olsa da 72 ölkəyə vizasız get. Amma öz torpağına viza ilə get. Bir evə sənət verilməyib, bir sot torpağa sənət verilməyibdir. Sadəcə yaylaq qışlaq qoyun kimi sürüklər ora, bura. Çayın da istəkəni 32 manat. 30 manat İlham Əliyevindir, 2 manat da çayxana sahibinin. Baxa. Bu ara, bu arada oranın da rəhbəri kuratoru Qarabağın Osman qızının bacısı oğludur. Bu arada Polad Bülbüloğlu belə Rusiyada o boyda terror, təxribat, rüşvət. Oradakı Azərbaycanlıların hər 3 Azərbaycanlıdan biri Polad Bülbüloğlunu öldürmək istəyir. Polad Bülbüloğlu canını götürüb o boyda vəzifədən, Rusiya səfir vəzifəsindən Şuşadan deputat olmaq istəyir. Amma başı salamat olmaq istəyir. Onun o ermənilərlə, gürcü ermənilərlə cinsəl əlaqəyə girən atası var, ha, o bülbül göt verən bülbülü. O bülbülün görünü şey eləyəcəm, səbr edeyim. Sən qərar çıxartdın, işçilər Xankəndi yolu gəlib gedə bilər. Çıxartdığınız qərarı icra eləyə bilən yoxdur. Bak, saat yarımcı, 2 saatdır Ağdamda durub, portal gözləyirik. Ki Şahənşahın icazəsi olsun, biz buradan rədd olaq gedək vətənə. Qardaşlar, bu kimdir? Laçın, Musa Laçınsızdır. Bax, bu videoya görə Musa Laçınsızı həbs elədilər. Musa Laçınsız həbsdədir bu saat. Bu saat Musa Laçınsız həbsdədir. Mən keçən və zəng elədim təsadüfən. Nömrəsini atdılar, itirmişdim çoxdan idi. Və dəyərli əmətələri Musa Laçınsızın uşağı götürür. Telefon deyilmə hatıqlarda dedi həbsxanada. Dəyərli əmətələri. Hədi bildikdə nə? Bildikdə Musa Laçınsız öz Laçınındandır, Laçınından bir sot torpaq vermədiniz. Bir dənə evini vermədiniz. Musa Laçınsız kimi adamı, tanımış adamı, bu günə qoydunuzsa siz Qarabağlıları nə günə qoyursunuz? Ha? Nə bilim, cücə. Ay İlham Əliyev. Musa Laçınsız, onu da keçən və demişdi ki, mən 2 il yarımdır Şuşaya getmək istəyirəm, portal ala bilmirəm. Demişəm ki, Şuşa üçün savaşmışam, Qarabağ üçün. Mən niyə portal almalıyam? Mən portalsız. Amma indi adamı yolda çəkdiniz, yolda çəkdiniz. Putinin göstərişini. İndi siz Laçına belə göndərmirsiniz. Laçına belə, adamın öz rayonuna belə portaldan buraxırsınız. Ay, o qan töküb, döyüşü bax orada. Buna baxın, ha ki. Biyabırçılıq da, vallah biyabırçılıq da. Belə Qarabağ lazım idi mi? Quruluşla bu biz... Buna bak. Allah ədalətsizlikdir. Sən qərar çıxartdın, işçilər Xankəndi yolu gəlib gedə bilər. Çıxartdığınız qərarı icra eləyə bilən yoxdur. Bak, saat yarımcı, 2 saatdır Ağdamda durur. Öz də fəhləymiş ha orada işləyən. İşçiləri belə portaldan göndərirlər. Portal gözləyirik. Ki Şahənşahın icazəsi olsun, biz buradan rədd olaq gedək vətənə. İşə, nə bilim, cücə. Ha, bu belə ədalətsiz quruluşla bu, biz heç nəyə nail olası deyilik. Çünki işini apara bilməyənlər oturublar iş başında. İşini apara bilməyənlər bu milləti
saya salmır, bu milleti əzirlər, incidirlər. Bu millet sizə neyini baxır? Bu işi bacarana verin ki, bu işi də bacarsınlar. Ya qərarı çıxardın, ləğv elən, elə getdiyimiz yola 5-6 saatda gedək, ya da ki, belə bu işi bilənə verin, biz işte, dünəndən müraciət olunur ki, yol açılsın, işçiyik, gedirik, gəlirik. Amma hələ də ki, yol açılmır. Cəhər açılsın, cəhənnəmə də dancan. Allah yolunuzu bağlasın. Allah yolunuzu bağlasın ki, bu milləti salmısız zülmə. Bax, saat yarım, 2 saatdir ki, burada oturub, o, nə bilim, nə gözlüyürük bilinmir. Bu uşaq-uşaq gəlib keçir, adamı yandıran olur ki, uşaq-uşaq gəlib keçir. Mənə gələndə zibil, yəsi ölmüş portal, yəsi ölür. O uşaq-uşaq yiyib içməyə gedir, o kimlərin adamıdır, o portal birbaşa onun evinə gəlir, nə bilim, emailinə gəlir. O gedir orada kimisə, dadaşlar hamısı xarici maşınla yiyib içməyə gedirlər. Qız götürürlər, bazlığa gedirlər. O Qarabağda biraz hamı, adamın hamının götünü güdə bilmir, axı ora biraz şey yerdir. Buna baxın, ay millət. Bu da sizə Türkiyənin Dayanət İşləri Bakanı. Baxın, bir Türkiyənin dini naziridir. Əgər dini naziri belə olanda bu din nə dindir mən bilmirəm. Baxın. Allahdan başqa hər kəs ölücüdür. Hazreti İsa da öldü. Kur'an-ı Kerimdə onun öldüyü ilə ilgili. Efendim. Altını vurdu. Öldü. Artık ondan sonrasını göğe Allah-u Teala onu ruhen yükseltmiş olabilir. Bütün alimler ittifak ettiler. İsa Aleyhisselam ölmüştür ve inmeyecektir diye inanan kafir olur. O kadar mütevatir deliller var. Allah'tan başka herkes ölücüdür. Allah'tan ha diyelim ki. Nere bu alkaşın bilir. Ciddi size gösterim bunu. Bu arada dostlar. Bir dakika. Adam əti kalpasalar var ha, ehtiyatda olun. Bakıda da doludur adam əti kalpasalar. Bütün Ukraynada ölənlərin hamısını, Bakıda o bomuşlar, zatlar, ölənlər var. Hamısını kalpasıya vururlar. İnsan ətindən Moskovski servalat kalpasası. Yəqin ki, Moskovski servalat Moskvadan çox Bakıda da onun müxtəlif adlar altında kalpasaları. Bakıda kalpasalar insan ətidir. Dəyərlər mətənlər. Çalışın, kalpasa yemeyin. Eğer kalpasa yeseniz de, yemeyi isteseniz de, Gürcistan'dan, Gürcistan kalpasalarını yiyin. Değerli soydaşlar, yazıksınız. O ölenlerin çoğusu hastalıktan ölür. Sabahsı günü siz de o hastalığa tutulmayasınız. Elə viruslar var, nə o istilikdə, nə dəsə ölmür. Küçələrdə, tində bucaqda ölüb qalan kimsəsiz bomuşların ətindən gedir. Paytaxt yaxınlığındakı ət kombinatlarından birində istehsal edilən qalbasaların tərkibində insan ətinin də olduğu aşkarlanır. İzvestiya nəşrinin məlumatına görə söhbət Rusiya paytaxtı yaxınlığında Mortadel ət kombinatından gedir. Bu dəhşətli nəticəyə Rusiya Tibbi Elmlər Akademiyasının qidaşı... Gəlin, mən bu videonu göstərmişəm. Bura sonra deyir ki, Bakıda da bu kalpasalar var. Bakıda da belə hallar iki yerdə çıxıb ortaya. Baxmısınız, bir də vermirəm efirə. Getdik, buna baxın. Aya. Sizə bir gədə oğraş göstərim. Arvadını birbaşa reisin qucağında oturturam. Bax, birbaşa arvadını verir reisə, reis deyir, qayırmıram. Buradan Neftçalanın polis reisinə təşəkkür edirəm. Yeganə polis reisidir ki, mən ona təşəkkür edirəm. Loto olandı, icra baş sardasa petiq olanda, çuma olanda. Bilin ki, oranın reisi loto olur. Dəyələmədəm, Şəmkirdir, bu Neftçaladır, Akistafadır. Burada icra başları petiqdir. Çoxları, çox yer rayonlarda petiqdir, o cümlədən burada. Və baxın, adam deyir ki, gör nə deyir, aya, belə göt verənlik mən görmədim, aya. Ölmədik bunu da gör deyə. Buyurun, bax, bu petiqi tanışsa mənim ailəmi, uşağımı söyən bu petiqi, jurnalistəm deyən bu petiqi. Hələ ağzını qayırtdırmıyıb, baxın. Baxın, xeyir olsun. Azərbaycanlı əmirlərimiz. Mən yenə də buradan Neftçalar rayonunun polis rəisi cənab Emil Zavadovu salamlayıram.
və ona bildirmək istəyirəm ki, hörmətli Emil məndir. Bilirsiniz, niyə görə məni sizinlə görüşməyə imkan yaradmırlar? Ona görə ki, sizin polis şöbənizdə aşağı təbəqələr, polislər hansı oyunlarla, hansı cinayətlərlə, hansı xoşa gəlməz addımlara addım atırlar, onu mən bilirəm. Dəyərləmədən gör nə qədər çülban adam olasan ki, gör nə qədər göt verən adam olasan ki, rəisin qəbuluna düşənməyəsinə. Polis rəisinin qəbuluna hər kəs var, Liboy adam var, Liboy. Mən Tovuz rayonunda istədiyim vaxtda Tovuz rayon rəisin qəbuluna girə bilərdim və məni kimi hər kəs girə bilər. Yəni, Liboy rayonun qəbuluna sıras, ən azından rəis qəbul edirsə, Mavin qəbul edir, deyir ki, rəisli işim var, suqtar. Yəni, gör nə qədər bu boyda adını jurnalist qoydu, rəisləri təriflədi, məni söydü, prezidenti təriflədi. Ağzını qayırtdıranmadı, amma İlham Əliyevin bərdən girdi, vilayət Eyvazovu dəstəklədi, təriflədi, gecə günüz vilayətin kampaniyasını apardı. Bax, dəyərlən vətənə. İndi bir rəisin qəbuluna girə bilmir. Ay, bu, bax, burada desəm ki, bax, burada sual verirəm. Ay, qardaş, bax, burada sizə sual verirəm. Liboy bir məlumata görə, işə görə siz rayonunuzun rəisinlə ya bölgənizdə olan bölmə rəisinlə görüşə bilərsiniz. Bax, burada inanıram ki, yarıdan çox hamı yazacaq ki, bəli. Abə, nə oldu? Sən gecə gündüz İlhamı tərifləyən, Daxili İşlər Nazirini tərifləyən, mənim ailəmi bunlara görə söyən jurnalist idin, bə, nə oldu? Yazın görə kim, bax, istəsə, bax, günü sabah rəisin qəbuluna girə bilər. Yazın, mən istəsəm girə bilər. Liboy adam girə bilər. Gör nə çulban adamdır. Çulban da öyle, bu reisin yanına girir ki, reis, arvadımı göndermek istedim yanına, deyir. Bu reisin yanına girmek istedir, su kalığa göre. Bu, görürsünüz ne göt veren adamdır. Ona göre reis, Neftçalan reisi qəhbələri özüne bırakmır tərəf. Qəhbələri, bak bakın hala. Mehman reisle yakın olacak. Biz ne iş görəcük, mehman hamısını reisə çatdıracaq. Bəli, çatdıraram. Ağzına daşacağım sənin, arvadının da sənin də. Sənin reisin güya heç nəyi bilmir. Hər şeyi bilir, səni kimi onun orada 360 dənə milçək qualiyanı var. Sənə ehtiyacda cındır. O reis bilmir ki, sən gecənin üzqabilin ailəsini, uşağını söymüsən. O reis bilmir ki, ona sənə hürmət eləyənin nəslini şaqqalayacağım, baltalayacağım. Bilmir o reis. O reis uzaq görən adamda çox reislər, icra başçıları, nazirlər var bu saat. Qabilə dəyər verir. Qabil sadəcə olan adını çəkmir. Çatdıracağım da, siz polislər ona görə ki, gedirsiniz yetimi, güçlü, yazdığı, yüzdığı şərriyirsiniz. Adını da qoyursunuz ki, Emil müəllim. Neçə ildir cavan oğlan da ağzını qayırtdıranmır, ağzında elə bil Efadim qumbarası partlayıbdır, ya da RQD 5. Ağzını belə əyir ki, o qırıq dişləri, o çürük, o içi qurtlu dişləri görünməsin. Bu cavan adamın bir dənə 60-90-60 arvadı var, belə mamili matan arvadı var. O nətər bundan öpüşür, o qırıq dişlər, çürük dişlər bunun ağzını dolaşmır mı? Ha? Nətər öpüşür bunu? Onun üçün arvad da gəyib başqasından öpüşür də. Dəli mədələn, dəli soydaşlar. Bax, birbaşa adam açıqda deyir ki, mən ay reis deyir, mən sənə su qalığı eləyib, arvadımı sən yanağa gətirmək istəyirəm. Bax, açıqda deyir ha bu. Mənə imkan vermirlər deyir. Bax. Xəbəri olmasın, gəl bu işi buyurur. Yazıq yuzuq qədiri bilən sən əsən. Petuq oğlu Petuq, gözündə 3 manatlıq açıqdır. Petuq oğlu Petuq, ağzında da elə bir qumbara partiyib. 3 dənə dişini payət elətdirmirsən, sağa sola körpü verib düzəldən birsən. Səndən betər yazıq adam var. Yazıq yuzuq qədiri bilən poxsan əsən. Bununla qoyaq. 800 manatla, 1000 manatla, 500 manatla. Gör nədir? Gör nədir? Bax, buna dala çəkin burada. Bax. Buyursunuz ki, Emil müəllimin xəbəri olmasın. Gəl bu işi burada yoluna qoyaq. 800 manatla, 1000 manatla, 500 manatla.
siz polis mi eləyirsiniz? Deyərəm də kimdir. Lap gedə Emil müəllimin qəbul otağımda. Özü qəbul eləsin, bir-bir deyim bunlar kimdir. Bu Emil aparıb veriblər də pulu. Onun da Emil müəllimdən məni eləyirsiniz. Yəni belə pis çıxmasın. Aramızı istəmirsiniz, yaxşı olsun. İstədi deyək ki, düşməni eləyirsiniz. Dedi ki, bu nə poxdur rəisdən düşmən olar. Bir dənə bunu qəbul eləyən bir... Gördünüz nə təfərrüatdır? Arası yaxşı olsun. Ay Emin, ay Neftçalan rəisi, bunun arvadını çağır çaldırdı. Arvadı çalmaq istəyir, sormaq istəyir. Hər rəis çaldırıbdır, sən nətər çaldırmırsan. İndi çaldırmasan, birazdan sana peduq deyəcək bu. Çaldır da bunun arvadını. Emin, bu başqa temada su qalıq eləyir. Do ya da re-də, me-də, nə bilmir, söf. Bu hansı tempdə, hansı tezlikdə bu su qalıq eləyir. Bunun su qalığı təmiz başqa cürəymiş. Serjant altında 60 minli maşın sürür. Ən bəkkidən maşın villa çəkdirir. Hansı pulla, nəyinə? İndi nə deyir? Burada bir şey deyir, yəni mənlə dostluq eləməsən, məni qəbul eləməsən, mən belə danışacağım. Dallaq oğlu dallaq. Dallaq oğlu dallaq. Hanı o serjant, 60 minlik serjant, maşın sürən serjantın? Çək də, görə nətər oldu bu. Heç bəzi rayonda mayorlar, patpolkovnik polislər belə 60 minlik maşın sürən bir. Bəlkə dədədən, babadan qalıb ona pul. Buna bax. Hansı pullar nəsasında? Deməli, Arifə işarə bəhs edir. Burada nəsə var. Atalar məsələ, formada bir şey var. O bildirmək istəyirəm ki, hörmətli Emil müəllim, Zavadov. Siz yaxşı insansınız. Mən də istəyirəm ki, sizinlə dostluq eləyəm. Ancaq mərd mərdanədir. Gecdə Allah, sən nə daşşaq başsan ki, rəisdən dostluq eləyəsən? Bu harada görünüb ki, rəis mülkü adamlarla dostluq eləsin, mülkü su qalar tutsun özünə. Kiçim. Mərdimə özə deyil, mərdə deyil, gəlib yanan su qalıq eləyib, özə mərd mərdanə kiçim. Ay, sənə gecdə Allah. Anan daşşaqları giysin, abala. Anan götü giysin, abala. Deyir ki, gəlib atışsa deyir ki, gəlib xəbər verim sənə bütün polislər nə alır, bir dən alıb sağa atarlar, sağa yaxşı gəlir, gəlməz. Gəlim deyir, nə qədər sən xəbər göndərmişə, mən qəbul eləmsən. Gəlim sağ hamısını suqalıq eləyim deyir, öz də mərd mərdanə kişi kimi. Sənə buna bak. Kişi kimi mərd mərdanə. Sizin polisləriyiz, Neftçalan rayon sakinlərin başlarına nə oyunlar açırlar? Gecdə Allah götün çatmır, deyə. Hansı, deyə, Əl-Məmmədov, Məmməd Serjant bunun başına oyunu açıbdır. Niyə demirsən? Bilirsən ki, o Eminə indi girmək istəyən, su qalıq eləmək istəyən, arvada vermək istəyən. O Emin ondan hamısından xəbəri var. O birbaşa liniya üzrə belə ağzı yuxarı qalxır, Bakıya tərəf o pullar gedir. Bilirsən ki, sən onun bir dənə serjantın əməlini açıb deyirsən, sənin ananı qayırıb aparıb basacaq, Emin elə, həmən o yaxşı oğlan dedin, Emin elə götürə putulkanı soxacaq. Bəs nədir? Ona görə demirsən. Eminin hər şeydə xəbəri var, Eminə su qalığı ehtiyac yoxdur. Emin orada 300-400 dənə milçək qualiyanı var. Sən get arvadını klientə çıxart başqa cürə. Saat qasaş yer deyin maya. Adı nə idi, bunu adı da yadına açsın, adını bilənlər yazsın. Gəl saat qasaş yeri deyim. Qazanç yeri deyim. Qazanç yeri deyirəm, hasa. Gedirsən Tiblisi prospektinə. Gecə vaxtı qırıq dişlərini görməyəcəklər. Başına da parex qoyursan. Və götünü qayırtdırırsan. Götünü qayırmaqdan, mıx sormaqdan pul düzəldirsən, sonra dişini düzəldirsən. Sonra arvadını da götürürsən, gəlirsən Bakıya. Birinci qohum evində qalırsan. Sonra kirə tutursan. Arvadın yaxşı bir içindən yobur tapanda kirə tutursan. Ucuz da bir maşını ala bilsən yaxşı, alanmasan da avtobuslarla arvadını klientə daşıyırsan. Vəssalam, şüt tamam, qutardı. Bəzi klientlər oğlanla olmaq istəyəndə, sən götünü verirsən, qadınla olmaq istəyəndə arvadını verir. Vəssalam, baləli kim,
Balali ilə Türkan kimi. Ay siz igidi. Sonra nə olur? Sonra olan quruz yerdə gəzirsən. İndi sənin Neftçalarda hamı bir-birini tanıyır. Öylə diri yəsidir. Orada səni kimi götə baxan yoxdur. Üstəlik sən orada cındırını çıxartmışsan. Sən orada Qabilin hədəfinə gəldin. Qabil danışdı. Bütün Neftçalar səni tanıdı. Amma sən kimsə kimisə tanımadığı daha böyük şəhərə gəlməlisən. Daha böyük şəhərdə səni kimi mikroblar biraz hərəkət eləyə bilir. Bir mikrob da var, mənim əlimdən Azərbaycandan qaçdı. Cəmaat, mənim əlimdən Azərbaycana qaçır. Bir mikrob var ki, mənim əlimdən Azərbaycana qaçdı. Allah billah, ölmədik, bu günü də gördük. Ala, baxın, mən deyəndə ki, Mehman Hüseynov Petuxdur, inanmırdınız, eləmi? İki qardaş sizə Petuxdur da, inanmırdınız, eləmi? Petuxlara mənim hörmətim var, Avropada necə qayda qanunlar var, Petuxlar üçün nələr varsa onu Azərbaycanda eləyəcəyik. Amma Azərbaycanda Petux olmayanlar da Petuxluq eləyir axı. Dərd orası da Azərbaycanda Petux olmayanlar da Petuxluq eləyir axı. Baxın, mən deyəndə Mehman Hüseynov Petuxdur, inanmırdınız. İnanmırdınız. İndi sizə subut eləyim mi? Gəlin subut eləyim ki, Mehman Petuxdur. Baxaq, birinci, bu oğlana yaxşı baxın. Bu oğlana yaxşı baxın, dəyərli vətənlərim. Türmədən necə təmtarahlı çıxardırlar, neçə jurnalistlər, televiziyalar bunu çəkir. Bu oğlana yaxşı baxın. Bu Mehmanın sevgilisidir. Bu adam Mehman Hüseynova qoşulmuşdu. Mehman o vaxtı biraz aksiyazad eləyirdi. Qoşulmuşdu və bu adam Mehmanla bir yerdə tutulmuşdu. Türmədə bilmirəm cütləşdilər. Türmədən qıraqda cütləşdilər. Amma bu adam kimdir? Gəlin diqqətlə bax. Bu adam indi estetik əməliyyat elətdirdi və belə oldu. Buyurun, baxın, dəyərli vətənlərim. Neyimi də dəyişmişəm, dur, deyə tam qadın gedirəm. İstədiyim oğlanla evlənə bilərəm. İstən boşdasansa, yoxlayaq. Həmən oğlandır. Uşaqlar, bir dənə follow edeyim, canlasam da bildirim gəlsin. Yayınları qasırmayın. Dəyərli vətənlərim, həmən oğlandır, ha, türmədən çıxan. Həmən türmədən çıxan oğlan hər yerində... Hər yerini dəyişib qadın olubdu. Həmən oğlandı. Buyurun. Dəyişmişəm. Dur deyə tam qadın gedirəm. Neyimi də dəyişmişəm. Dur deyə tam qadın gedirəm. İstədiyim oğlanla evlənə bilərəm. İstən boşdasansa, yoxlayaq. Uşaqlar, bir dənə follow edeyim. Canlasam da bildirim gəlsin. Yayınları qasın. Dəyərli vətənlər. Bir qiymətli öyrənim. Raşatır, nəni? Mehmanın sevgilisi. Niyə tabi qiymətləri öyrənim. Raşatır, nəni? Yəni, oğlanam, hər yerimi dəyişmişəm, estetik əməliyyatlar eləmişəm, oğlanam. Həmən o türmədən çıxan oğlan var idi, danışırdı, yapa üzv olacam. Həbə petxlar üzv olur da yapa, məcbur olmayanlardan başqa, məcbur olanlar qardaşdır. Amma məcbur və belə könüllü olanlar petxdur da. İndi baxaq, bu qız kimdir? Mehmanla haçan sevgili olubdur, baxaq. Mehman Hüseynov, ala baxaq. Ala. Buyurun. Mənə Türk oğlu deyərlər. Bir sual isə siyasətə necə qoşuldum, hər kəsi maraqlandıran sualdır oğlan ikən. O deyim ki, mən Bakıda fizika rəyaziyyat informatika tamamilə liseyində oxuyurdum və liseydə oxuyarkən mən Mehman Hüseynovla tanışdım, bloger. Biz Mehman Hüseynovla tanışarkən, Mehman Hüseynov o zaman Hüseyin Nəzlioğlu ilə bir yerdə videolar çəkirdi və kanal 13-də çalışırdı. Biz Mehman Hüseynovla Mən 11-ci sinifdə oxuyurdum onda. Sevgili oldum. Daha 18 yaşım olmamışdı. Mehman. 11-ci sinifdə oxuyanda sevgili olublar, dəyərli həmvətənlər. Yəni oğlan olanda, ha?
Fikir ver ha, Mehman Hüseynov. 11 bu 11-də oxuyanda, yəni onda qadın olmayıb da, yəni elə oğlan kimi. Baxın, sevgili oğlan, baxın. Mehman da onda cavan oğlan idi. Biz Mehman Hüseynovla sevgili olduq və mən o zaman Facebook-da bir neçə səhifə açmağa başladım. Daha doğrusu yani sevgili oldu, sonra səhifə açmağa başladı, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Səhifə açmağa başladı və 11-ci sinifdə Mehmanla sevgili oldu. Oğlan onda döş baş qoydurmamışdı. Saçın zadda görürsə türmədən çıxanda. Budur baxın. Bakıda fizika riyazi tamamilə oxuyarkən uşaqlar mənim gey olduğumu bilirdilər. Bəli, uşaqlar mənim bir yerdən sonra gey olduğumu bilirdi artıq. Hətta 11-ci sinifdə daha çox bilinməyə başladı. Çünki 11-ci sinifdə gey olanda mehmanla sevgili olur. Özü boynuna alır, görürsünüzmü? Yəni mən biz yalan söz demirik qardaşlar, bacılar. Həmən baba oğlandı, baba oğlandı. Türmədən çıxan, elə Facebook-da paylaşma görə soxmuşdur, əcər ağırlandırıb çıxartdılar. Dəyərlən vətənlər. Yəni biz yalan söz demirik. Dostlar. Və mehman mehribanın adamı. Bak. Bax, həmən adamdır, həmən qızdır, bax o. Bu həmən qızdır, baxın. Hə, özünü qız eləyən oğlandı, bax. İndi 11-ci sinifi 1-2 ildir qutarıb, yəqin ki, petuqdu deyə əsgəriyə də getməyib. Bax, bu vaxtları mehmanla sevgili olubdur bu. Və salam, qutardı. Ona görə, Qabili, Mehriban Əliyevanın göstərişinlə, iki dəfədir Qabilə, Avropadakı blogerərə, dil uzadan, nə, bizə nə terrorist, merrorist deyirdi, nə, nə, nələr deyirdi. Belə adam Avropada Mehriban Əliyevan İlham Əliyevin dəstəyinlə sərhədsiz repartiyorların rəhbəri olan Mehman Hüseynov bir dənə blogerə bir cümlə kömək eləməyibdir. Nə olar adamı xanımı Yahudi olanda, nə olar adamı o vəzifədə olanda, nə olar İlham Əliyevdən dəstək alanda. Birbaşa bizi, birbaşa bizi təhlükəyə atan adam olur. Neyse. Məni dalımla killerlər gəldi, baskın elədilər. Dəyəm, uşaqdan qaçdıq, yoldaşım, ailəm, dalımızdan düşüblər. Mənə dedi ki, dedi mən kömək elə də, dedi sənədi at mənə. Sənədi atan kimi birbaşa mənə şey də verdi, sənədimi də paylaşdı adresimlə. Əbədibə oğlu, burada indi Azərbaycan prezident çoxdur da, Mehribanın ayrı klanı var, killer dəstəsi, İlhamın ayrı killer dəstəsi var. Mən bəylərin ayrı, obisinin ayrı. Yoxsa biri bilsə, obisindən sonra canımızı qutaraq da. Alo, alo. Əleyküm əsəlam. Normalni danış, nə səsin içinə mi girir? Normal adam balası kimi danış, eşşək balası kimi danışma. Mən troll olanda sıra səsindən bilirəm də, bu trolldur. Yəni blok atmışam deyə konturuna zəng edib mənə. Mən də onu sırası tuturamaq. Nəysə, bu da sizə dəyərlən vətənlər mehman. Mehmandan da dedik. Hə, beynəlxalq riyaziyyat olimpiyadası. İlham Əliyev deyir, ha, İlham Əliyev deyir, ha, ha. Ölkə elm ölkəsidir. Baxın, beynəlxalq riyaziyyat olimpiyadası keçirilib 2024-cü ildə. Azərbaycan görə neçənci yerə çıxıb, Ermənistan, Gürcüstan, Azərbaycan neçənci yerə çıxıbdır. Baxın şikalaya. Dəyərlə, burada da göstərim, qoy, burada göstərim birinci. İndi burada göstərim. Dəyərlə, vətənlərim, dəyərli soydaşlar, beynəlxalq riyaziyyat olimpiyadası keçirilibdi. Mən deyəndə Azərbaycan təhsili, kuriklumum, Mozambikdə belə təhsil proqram yoxdur, inanmırdınız. Baxın, birinci yerə kim çıxıbdı? Birinci yerə. Elmə dəyər verən yer haradır? Bugün niyə belə durur? Mən belə pis çıxmasın. Ha. Amerika birinci yerə çıxıb, ikinci yerə Çin çıxıb, üçüncü yerə Koreya çıxıb, Cənubi Koreya. Dördüncü yerə Hindistan, beşinci yerə Belarusiya. 1, 2, 3, 4, 5-i gördünüz də? Gördünüz də? Dokuzuncu yerə Türkiyə. 38-ci yerə riyaziyyat üzrə Ermənistan. 45-ci yerə Gürcüstan. Nəhayət 80 ölkə arasında 75-ci yerə çıxan Azərbaycan. 4 trilyon neft qaz gəliri gələn.
3-4 trilyon. Bu boyda Harvard'dan belə qohudun, nə öz qohumlarınızı belə oxudasınız. Onlarda baş yoxdur, pulla oxuyurlar. Dəyərli vətənə, Azərbaycan olimpiyadada 80 ölkə arasında, yoxsa 79 ölkə arasında 75-ci yerə çıxıb. Ermənistan az qala bizi 2 dəfə qabaqlayır. Az qala yox, elə Ermənistan 2 dəfə qabaqlayır. 38-də ermənidir, 75-də biz. Gürcüstan 45, biz 71. Allah, tüy sizin şərəfinizə tüpürüm. Sizin təhsilinizə tüpürüm. Petuğu gətirib təhsil naziri qoyanda, təhsili korrupsiyaya çevrəndə və bilmirdiniz minətər olacaq. Dəyəli vətənlər. Ay, bu da özünü öldürdü. Ay, İlham Əliyev. Ay, bu savadlı adamda bilər. Mən bilirəm ki, bu qurbanın özü də, qardaşı da savadlı adamdır. Düzdür, xalqımızın mənafiyinə danışmasalar da, xidmət eləməsələr də, xalqımızın mənafiyi üzərində danışaraq, Albert Predimentinə çevirərək böyük pullar qazanırlar. Sərdar və Qurban Sərdar və Qurban Cəllilov, Qurban Məmmədov qardaşları. Hədə Sərdar Cəlilovdur. Bunların familiyası deyən ayrı deyə. Bu familiyası nədir qardaş? Bu yeni məlumatdır. Məsələ burasında dünənlər tərəfindən kömək edir. Bu familiyası nədir? Sərdar... Bunu deyəsən qurbanla familiyası eyni deyil axı. Nədir bu familiyasını yazın görüm? Sərdardır adı, başa düşdüm deyəsən. Sərdardır da. Cəlilov, Sərdar Cəlilovdur məncə Cəlaloğlu. Familiyası nədir? Bunun familiyası Məmmədov deyil deyəsən. Cəlaloğlu götürmə familiyadır. Qurban çünki detdomda olubdur. Qurban ermənidir. Hamısı ermənidir zaten. Buranın atası, anası, babaları dinli dəyişibdir. Neysə, gəlin baxa. Bu niyə hər gün çıxıb danışır da, hər yerdə də paylaşırlar? Çünki bu adama İlham Əliyev bu adama deputat mandat yeri verməyibdi. İndi o bizlərə dedi Riyala 200 stol verdi. Tural Abbasyana 1 stol verdi. Əli İnsanova bilməm neçə stol, 1 stol ona veribdi deyən. Sonra Müsavata 200 stol verdi. Nəysə. Buna stol verməyiblər deyə yumruğu zadda qoyub, yumruğa qandal qoyub. Bu danışa-danışa duracaq. Ay İlham Əli, bu çox savadlı adam. Bunu hansısa bir variantdan susturmasaydınız elə bu danışa-danışa gedəcək. Danışa-danışa gedəcək. Buna da bir stol ver, ay, geçsin orada otsun deyib. Ora yığılanlar hamısı anasının bayışını satan qorqoyun, peysər şeylərdir. Heç hamısı bu da geçsin otsun orada. Bu elə onların içində babat adam. İmtihandan kəsilmiş müəllimləri apardılar, oğurladılar, banda deyil, ora bura. Dedilər, götümüzü dağıdarsın. Kəsilibsizmi? Gedin, 8-10 minlən rayon kənd yerində pullarınızı verin, şəhər yerində də biraz baxa. Bir dənə nə sosial şəbəkəyə çıxın, nə ikiniz bir yerə yığışıb harasa şikayətə gedin. Sadəcə 8-10 minin varsa ver müəllim keş, yoxdursa götümüzü dağıdarıq. Gedin, oturun. Qabınızı yuyun. Salam, sürünənlər, eşq olsun sizə. Deməli, video çıxdı qarşıma, bir nəfər Şuşaya gedib Azərbaycan vətəndaşı. Oturub çay içmək istəyir, çayın qiyməti, təsəvvür edin, 32 manata. Bunu heç olmasa turistlərə 32 manata verin də. Öz yerli cəmatında niyə 32 manata verirsiniz bu çayı? Çaydır da, ayrı çaydır. Bunlar o çayın içinə geyindirim mən. Mən Almaniyada, dünyanın harasında 32 manata çay var. Bu dünyanın ən gəzməli, görməli yerlərinə bir nəzər yetin. Dünyanın harasında 32 manata çay var. Yəni 15 euroya. 15 euro deyiləm, 20 euro deyir. 18-20 euro deyir. 32 manat. Dünyanın harasında var axı belə şey. Dəhşətdir. Sadəcə mənə bir şey maraqlıdır. Görəsən bizim şəhidlərimiz. Onu düz deyir. Onu o çayın heç 1 manat, 2 manat mayası yoxdur. Buna görə canlarını qoydular ki, orada gedib biz nefəs alsınlar.
buradan elə öz doğma qardaşımı özünü tutur deyirəm. Ayqa, sən bunun üçün də gedib vuruşdun, torpaqları azad etdin ki, sənə aylıq müavinət 80 manat, amma Şuşada bir çayın çayı 32 manata versinlər. Ona görə mi siz canınızı qoydunuz ki, orada gedib biznes qurub, milləti soysunlar? Zaten... İndi yaxşı, sual verirəm, bax, o nə idi oran adı? İsa bulağı. İsa bulağı. Sual verirəm. İsa bulağı ermənilərdə olanda, İsa bulağı ermənilərdə olanda 32 manada nə eləmək olardı, deyim sizə. O İsa bulağında 2 dənə, 3 dənə yaxşı dostunla, vodka ilə, kababla yeyib, içib, babələ üstündən də bir dənə çay içib çıxmaq olardı İsa bulağında. Mən deyirəm, ha, Ermənistan çox ucuzdur. Çox ucuzdur yiyib içmək Ermənistan. Ümumiyyətcə, hər şey ucuzdur. Bizdən 2-3 dəfə ucuzdur. Bizdə Toğuz rayonunda belə, qardaş, yemək içirdik, kebab, mabab, 40-50 manata 2 nəfər, 3 nəfər yiyib içə biliriksə, Erməndə bunun yarısına hər şey eləmək olar. Yenə deyirəm, İsa bulağı 30 il ermənilərin əlində olan zaman, çəkilişlər də oldu, məmur balalar getmişdi yadızdadırsa, İsa bulağı ermənilərin əlində olduğu zaman, o bulaqda 2-3 nəfər oğlan, Nimirov arağından, ən bahalı arağdan, yaxşı quzunun ən bahalı yer o antikrikot deyirlər, o pirizola deyir türklər. Oranın kebabını yeyib üstündən də bir çay içib gələ bilərdi. Ay, İsa bulağına da soxum. Ay, o kəlbəcərin turş suyuna da soxum. Ay, o Qarabağın içinə sıçasınız. Belə azad olmuş torpağın içinə pox olsun. İçinə sidiyiniz olsun. Hayf o balalarımızdan. Hayf o quzu balalarımızdan hayf olsun o balalarımızdan ki, biz şəhid verdik bu qədər qazi verdik. İndən sonra İlham Əliyev üçün güllə atan, eşşək qədər ağlı olmayan, özünü tanımayan adamdır da. Mən nə deyim? Yandığımızdan bilmirik nə deyək. Bax, indi sual ortaya çıxır. Bax, burada bayaqdan baxırsınız TikTok-a, 440-ı o izə keçmir də. 410, 440. Bəzi vaxtlar da neçə gündür ki, gecə-gec saatlarında qabağını açırlar, efri bağlayana yaxın baxış sayım qalxır. Hə, imkan verin də. Hə, bədbəx, İlham qaçacaq, hə. İndidən görürsən çağırır, kral ailəsi zat çağırır. O şey yekunlaşdır, deyir, hesab kitabını yıx. Hə, bədbəx, İlham tutaq ki, qaçdı, ya neynə də, sən axırın hara gedəcək, ya mənim efrimi vuran. 3 dənə, 4 dənə nazirlikdə kiber təhlükəsizlik açıbdır. Şöbə açıbdır İlham Əliyev. DTX-da da var, xarici kəşfiyyatda da var, Daxili İşlər Nazirliyində də var, İnformasiya və Texnologiya Nazirliyində də var. Üstəlik də hələ bir banda dildə də balaca şöbə açıblar. Hə, bəs döyüsünüz mə? Sabah sizin ölümünüzü, dirinizi parça-parça eləməyəcəm məs. Baltalamayacaq məs. Vallah doğram eləyəcəm siz. And olsun Allaha deyirəm, doğrayacam sizi. Biz gedin, mənim keçmişimlə maraqlanın, hə? Görünə qədər qəddar zabit olmuşam mən. Siz mən, ay, yazıqsınız, ay balalar. İlham Pusad ostura-ostura yatıbdır. Açın, mən baxış sayı qalxsın, açın. Başa düşürəm, əmir verilir. Amma müəyyən mamiyyətlər şərait yaradır. Valla, ailənizi doğrayacam sizi. Açıq deyirəm, mən sizin ailəlikcə doğrayacam sizi. Mənim efrimi vurduran adamları, balacat hakerindən tutun, onun əmri verənə qədər. Hamısını şaqqalik doğrayacam. Baltalayacam. Balta təcrübəm də maşallah. Gündə bir-birini baltalayır. O da bax şey, nədir? O kinolardan yaxşı atır, şey baltanı. Nədir o? 70 yaşında ağadaşacaq. Ağadaş. Zaten onsuz burada soyuluruz. Gerek Azerbaycan'ın her bölgesinde soyulur. Zaten kıymetler zaten her şeyin kıymet kalır. Avrupalara doğru gelirik. Güya. Ay ağa kardeş, Avrupa'da kıymet sizden ucuzdur. Özde çok çok ucuzdur. Avrupa'nı katmayın. O da bak, Avrupa'da ben pomidoru 50-60 cent alıram. Sen ne için alırsan?
Sən də Bakıda 2 euro, 2 euro 50 sentə 3 euroya alırsan. 5 manata. 4 manat 50 qəpik. Zirə pomidor. Mənim aldığım pomidor zirədən də yaxşıdır. Ay kişi. Qatma cən Avropanı. Avropada hər şey ucuz. O da bax, bir 3 kilo ət almışam. Nə əti? Vallahi deyirəm, pulum yox idi. Bir adam pul göndərdi 100 euro. On danışdım. Uşağın da qəpik quruşu var idi. Atkinin pulunu verdim. Dedim, o evdə ucu neçə gündət yoxdur. Nəsə bir şey eləmək lazımdır. Gəldim. Gördüm ki, dəvə quşu şeyləri qoyublar ayaqları. Dəvə quşu. Balaca dəvə quşulardır da. Yekə yox, körpə dəvə quşa. 3 kilo dərəsi. 3 kilo. 9 euro 50 sent. 3 kilosu. Yəni, 3 euro 30 sent eləyir də, deyə, kilosu. Dəvə quşu. Öyə də körpə dəvə quşu. Dedim, alsam bunu, şey, sosialın pulu verilənə ki, uşaq girələnər. Aldım. İndi gəlin görüm, dəvə quşunun kilosu neçədir şeydə, Azərbaycanda? Yəni, yola verirlər. Bax, burada o zibil atmırlar, o banan. Banan azca qaraldı mı? Alman marketlərdə pulsuz qoyurlar, cığalada. Alman marketlərdə. Bəzən ucuz qoyulur, müəyyən məhsullar var da, bəzən pulsuz qoyurlar o ərzaqları, amma o çörək zad bir balaca müəyyən şeylər var, şunları yarı qiymətinə qoyurlar. Türk marketdə üstə 1 euro yazıb qoyurlar, 50 sent 1 euro. Az ki, o sağlamı 3 eurodursa, indi biraz zamanı keçir də, tez yiyilməlidir artıq bu. Yəni, qoyurlar orada. Bəzən görürlər ki, bəzən də həqiqətən elə pulsuz qoyurlar, bəzən də. Alman marketləri bunları neyir? Tafel marketlərə verir. Tafelə. Almaniyada kasıb adamlar həftədə 1 euro verməkdən, 1 euro verməkdən, 1 həftəlik göynü, göyərti, kartof, banan, hər şeyini alır. Hətta sok da olur orada. İçkilər də olur. 1 həftəlik produktunu 1 manada alır. 1 manada. 1 euroya. Bir həftəlik, nə istəsə alır, nə qədər yığa bilir, yiyə bilir, yisin, götürsün. Yəni, Alman marketlər vaxtı yaxınlaşan, keçməyə çatan məhsulları tafelə ötürür. Amma türkçülər oraya əziyyət çəkmir, deyil, oradaca bir euro yazır, ya pulsuz qoyur. Bəzən Alman marketlər də ərzaq olanda tafelə çatdırmaqsa gec olur, deyilə, ora yazır, qoyur, səhər cama götürür. Güya avtomobillərimiz Avropa standartlarına uyğundur. Güya benzinimiz Avropa standartlarına uyğundur. Allaha hamd olsun, əgər benzinimizin Avropadan xəbəri varsa. Vallahi yoxdur. İndi də cərmələri qaldırdılar. İki qat qaldırdılar. Avropa sayarı. Vallahi sizin cərmələr var ha. Mən baxıram artıq təzə cərmələrə. Avropadan 2, 3, hətta elə cərmələriniz var ki, Avropadan 5 dəfə artıqdır. 5 dəfə. 5 dəfə artıq. Azərbaycan da öyle birbaşa Cərməbaycandır. Cərməbaycan. Bəs belə bir soru ortada çıxır. Görəsən, bizim maaşlarımız nə vaxt Avropa standartlarına uyğun olacaq? Bu mənə maraqlıdır. Yuxun da, yuxun da. Bir şey demək istəyirəm ki, ayıb olsun. Sadəcə ayıb olsun. Yuxum da, o deyir, yuxum da. Nəsə. Qardaşdır, qardaş. Avropaya hara baxırsan, hansı tinə baxırsan, bulaqlar, ceyran-ceyran bulaqlar, göz yaşı kimi dopduru sular. Azərbaycanda da hər yeri suyu kəsirlər ki, Kəmaləddin Heydərovun jalə şirələrini alsınlar. Okey, qalır. Gəzib-gəzib gəldim. Bulağın qarşısında oturmuşam. Mehriban bulağıdır. Bura içməli sudur. Bəli, bu günləri Mehriban bulağından qidalananların 99% qəhbədir. Arvadları da, qızları da, özləri də. DSK rəisi Əli Nağıyev, baş prokuror Kamran Əliyev, Fuad Əli Əsgərov, Daxil İşlər Naziri Vilayət Eyvazov. Bir sözlə, yap hakimiyyətinə qulluq eləyənlərin 99%-nin anası, arvadı, qızı qəhbədir. Axşam-axşam dedim, bir ürək sözlərimi deyim. Yeri gəlmişkən,
10 ilə yaxın İsveçrədə yaşayıram. And olsun Allaha, 2 dəfə işıqlar sönə-sönməz, yarım saat, 1 saat, o da ki, haradasa təmir işi olmağına görə. Yəni, 10 ildən mənim evimin işıqları sönmür. Evimin nə də ki, məhləmin işıqları yanır, bayırda oturur çox. İlham Əliyev Azərbaycan xalqını qaranlığın səhsində boğur. Oyan Azərbaycan xalqı, oyan. Mən öz haqqımı bərpa edənə qədər Mehriban bulağından idalanların, arıvaqlarının, qızlarının, gəlinlərinin ağzına verəcəm. Söyləsə adamlarım çoxdur. Sağ olun. Ver, ver. Ha, Mehriban bulağı. Mehriban bulağı. Mehriban mıtığıda bulağı. Məhz. Keçək xəbərlərimizə tez-tez bitirəcəm. 15 dəqiqə bitirməliyəm. Harada qaldı, hara qaldı, harada qaldıq biz? Bunu da verdi Efirə. Bu nə idi? Bu xanım, ayda, bu xanım Efirə qoşmalı idim mən. Uşağı döyülən xanım var, ha. Onu Efirə qoşmalı. Gün ortadan danışmışdım mən. Oyda, qoy bir xəbər atın buna. Bir də iltifata başım qarışdı mən. Çünki atmışdım bura. bu xanımı, bizə dəqiqə qoy bu xanım. Xanım, mən bağışlayın, diqqət eləməmişəm. Sizi qoşmalıydım, başqaları qoşuldu deyə yadımdan çıxdı. Həm də çox gec oldu, indi narahat eləməyim uşaqdan sizi. Sabah birinci sizi qoşacam. Qoşmasan da mən zəng edin, yadıma salın. Yaxşı mı? Yəni, yadımdan çıxmışdı bugün. İnşallah sabah qoşaram. O uşağı ki, döyür, ha, çibini öldürənlə, vay, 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 vay. Ayrılıb gəlib atası evindədir. Özünü də necə döyür, indi nələr deyəcək nələr. Və cinayət işinə də baxmır polislər. Sabah onu çıxardacam. Polis rəisi gedib kəstirəcək ki, qada qalıb, çıxma qabinli efirdə. Cinayət işini zadə həll edirəm, çıxma qabinli efirdə. O gün fövqələdədən danışmışam, fövqələdə bir-birinə deyib. Amma hələ təhlükəsizlik komissiyası gəlməyib. Təhlükəsizlik komissiyası, biz hər nazirin təhlükəsizlik xidməti şöbəsi olur. O təhlükəsizlik komissiyası gəlməyib Gəncə alayına. Deməli, mənə qoz qoymurlar. Kəmaləddin bir mənə qulağıma çatıb ki, deyəsən, problemi var, xəstə var, nə var, bilmirəm, özü xəstədir. İşə çıxmır bu aralar, deyən məzuniyyətdədir. Amma deyirəm, abba, burada. Kəmaləddin Heydarov, mənə qoz qoymadınız siz. Təhlükəsizlik hələ ki, bura çıxmayıb. İkinci video partlayış yaradacaq. Uca artıq yekə qüvvələri salıram işə. Çox yekə qüvvələri. Görəcəksiniz. Deməli, dəyərlən vətənlərim, sadəcə nədir? Məlumatlar deyəcəm, cinayətlər deyəcəm. Nazirlikdə baş verən, deməli, cinayətlər. TikTok izləyiciləri yenidən çıxıram. TikTok izləyiciləri yenidən çıxıram. Çünki etiraz gəldi. 30 saniyə təzdən gəlin. O, bu videonu silim. Ay. Canlıya, bu canlıyayımı silək, şikayətimi, şikayəti rədd eləyək. İndi keçdik təzdən. Bəlkə də nəsə qoşmuşdular, bəlkə də indi yaxşı olacaq. Hə, getdik. O xanımı qoşacam efirə, dostlar. Dəyələn vətənə, o xanımı qoşacam efirə. Buna bax, tərtərin icra başladı, dağıdır camat, buna bax. Millət qan ağlayır, tərtərin icra hakimə. Müstəqim Məmmədovun həyatsızlığını gördünüzmü? Mən adamla küçə soyuşumla danışırım. Bu adam konkret zülm edir bana. Qobut çağırır, arvatdan qızla gedin, nə varsınız qayrın, həyatsızlar, nə bilim, çağmatdan qobut danışır. Birbaşa adam xanımınla gedir icra başlayanla, bir arvadını apar klientə çıxar. Birbaşa söyüşdən, möyüşdən. Bir dənə oğlan çıxıb onu alınır, Yunisin, ya Yunis elə bir dənə idi mi?
O boyda qəhrəman tərtərdə bir dənə Yunis yoxdur mu? Ay, bir dənə Yunis yoxdur mu o boyda tərtərdə? İki rayondan biri qəhrəman rayon adını almalı idi. Biri tərtər, biri tovuz. İkisindən birinə vermək istəyirdilər o zaman. Deyirəm, ay tərtərlər. Siz 100% ilə müstəqim, bir Yunis çıxıb müstəqimi başa salmadığına görə elə siz qəhrəman rayon olmayacaqsınız. Buna bax, atıblar. Məndən deyir, incimiyim. Budur bax, anadır bax. İncimiyim deyir. Balama görə bədənimi satıram. Bax, budur bax, canım balam, sənə görə bu yoldayam. Sən kiməsə möhtac qalma. Bax, bax, Azərbaycan qızlardır bax. Bax, ayrı-ayrı qızlardır bax Azərbaycan. Hamısı internetə qoyurlar. Görüşürəm balalarım üçün. Bax, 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 bax. Bax, ay millət, ay Azərbaycan xalqı. Sosial şəbəkələrə baxın. Bax, bax, açıqca qızlar, bax, biz yuxuda belə gözəl qızları görə bilmərik. Bax, görürsünmü, qoyurlar ki, bax, bədənimi satıram, bax, bədənimi satıram. Uşaqlarıma görə, bax, uşaqlarıma görə görüşürəm. Bax, bax, ayrı-ayrı qızlardır, bax, göstərə bilər, ayrı-ayrı qızlar, bax. Balalarım üçün görüşürəm, bax, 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 balalarım üçün görüşürəm. Ayrı-ayrı qızlar, ayrı-ayrı insanlar, bax, bax, budur, bax, balalarım üçün görüşürəm. Budur, bax, görüşürəm balalarım üçün. Ha, biz nə kişiyə? Biz necə kişiyə? Bu nə bir yavırçılıqdır? Hab ich grad echt ein Audi A4 zum absoluten Hammerpreis gefunden? Budur bax. Budur bax. Bax, bax. Ağadadaşın baltayla vurub yaraladığı qadın barışıbdır. Hə, çoponun pulu. Hə, mən deyəndə ağadadaş türmədə yatmayacaq. Mən deyəndə ağadaşacaq. Bu şərəfsiz amcıq yalayandır. Videosunu göstərdim. Birbaşa qıza deyir amcığını yalayır. Ay, mən deyəndə ki, yenə amcığı yalayarlar nə təri? Ay, oğraş ağadadaş. Xalq artisti də amcıq yalayar. Xalq artisti də amcıq yalayar. Deyək ki, da pis də, oğraşsan da öpləsi yer neynəyirsən, neynənləsi yer öpləsi. Deyək ki, ay, bədibək oğlu bədibək. İki dənə qız var orada qəhbə. Bir qəhbənin yanında o bir qəhbənin amcığı nə təri yalayırsan? Danışmayacaqlar, çəkməyəcəklər. Dəyilən vətənlər. Buna bax, çoponun puluna baxın. Baxın. Xalq artisti Ağadada Şahiyevin atdığı balta ilə yaralanan xadimə nəzakət başı. Kanal 13. Xəbər açıqlama verir. Belə ki, paytaxtın Binəqədi rayonunda yerləşən Medeiro hospitalında baş verən insident zamanı işçilərdən biri nəzakət Paşayev ayağından yaralanıb. 4 ildir ki, adı çəkilən hospitalda çalışan 55 yaşlı nəzakət Paşayeva deyir ki, balta atılan zaman təmizlik işi görürmüş. Nəzakət Paşayeva baş verən hadisədən sarsıldığını bildirib. Bununla yanaşı o Ağadada Şahiyevdən şikayətçi olmayacağını da qeyd edib. Xalq artisti Ağadada Şahiyevli mühafizəçi arasında yaşanan insidentin görüntülərinin kim tərəfindən yayılması ilə bağlı məsələ isə hospitalın direktoru İbrahim Əliyev aydınlıq gətirib. Əliyev bildirib ki, hadisə baş verən kimi polisə müraciət ediblər. Lakin kamera görüntülərinin kimin tərəfindən yayılması barədə məlumatı yoxdur. Qeyd edib ki, istəyirmişlər ki, bu boyda cinayəti, görüntüsü olmayardı. Elə söhbəti bağlayardılar, ağadadaş biraz rastxod eləyərdi, o birisi biraz nəsə. Fikir verər, göt verən polisin, göt verən vilayətin işinə baxa. Kim yayıb bunu? Fikir verirsin. Dəyərlə mətələr, indi gör bunu yayan oğlan necə qurdürəyi yiyib yayıb də bunu. Dəyərlə mətələr, biliblər ki, ağadadaş qanını batıracaq bunu. Ona görə yayıblar. Yaxşı oğlanlar yayıblar. Fikir verin ha. Ki, xalq artisti Ağadada Şahiyevin mühafizəçinin cinayət işi üzrə polis idarəsində istintaq davam edir. Cinayət məcəlləsinə xuliqanlıq maddəsi ilə cinayət işinin istintaqı çərçivəsində xəsarətlərin dərəcəsinin təyin edilməsi üçün müvafiq ekspertizalar təyin edilib. Hər iki şəxs təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunaraq onlara ittiham verilib. Binəqədinin rəisi Ənlotu rəis imiş. Mən çumu bu xalq doğrudan qayrılmağı sevir yarısından çoxu. Deyirəm, Binəqədinin rəisi Vüsaldı, nədir onun dədəsi?
Ha, dədəsi avtovağzalın müdürü də ki, beynəlxalq avtovağzalının, Bakı avtovağzalının. Ən lotu adam da, vilayətə ən çox patent verən, vilayətdən oturub duran adam da, dədə avtovağzalın müdürü. Deyirəm, bunların var yoxunu cıracam. Mən gələn sabahdan hələ görünə günə qoyacam onları. Söz mənim xəbər mənbələrimin başı qarışıq. Bu arada Ağadadaşı çağırıblar Binəqədiyə, polis rəis, həmən o gədə. Pullan, o da alacaq da, nə? Ağadadaşım pulunu alacaq da, yiyəcək də. Buna da. Sevişim ki, çoxalasız. Bu gecənin qaranlığında. Sevişim ki, çoxalasız. Bunlar onun başqa cürə yozurlar. Amma mən deyirəm ki, bu gecənin qaranlığında. Sevişim ki, çoxalasız. Nasıl yani? Gecənin qaranlığında adam kimdən sevişə bilər? Biri tarihlə sevişir, biri rayalı ilə sevişir, biri qələmi ilə sevişir. Bir açıdan dur. Kim sizin ağzınızı qırxayaq kimi? Neyə görə bunu deyirəm? Deyirəm, pis sözlər danışmayın. Ben onlara defaatle izah ettim. Hala da çabamı sürdürüyorum. Mühendem şehrin bayı pis hastalıklı soka soktu. Mesela ben deyirim buna. Burada ne var? Pis hastalıklı soka soktu. He? Gülürler. Neyik? Ama biri böyle diyor, üzülse. Sen Allah bu şunları soy. Türkiye mesela bunu sok ora. Türkiye mesela bunu yedir ki. Yerel değerleri de dikkate almak lazım. Şimdi kazanın kaçtı çefini dedim. Bazı üzülsün, ben ona ad verebilmirəm de yani beyinler diyeyim. Anlamıyorlar. Ya da anlamak istemiyorlar. Yəni, bu hamısı Leyla Əliyevanın düzüb qoşmalarıdır, dəyərlən vətənlərin. Bu arada çox gözəl, neçə dəqiqə var qutarmağımız efirinlə, 4 dəqiqə var. 4 dəqiqə ərzində tez-tez bunlarda baxım. Dəyərlən vətənlərin, dəyərli soydaşlarım, qızın o dəhşətli görüntüləri var, teleqram atılacaq, orada baxarsınız. Kırma raketlər uçur, Rusiya, Kırım pis vəziyyətdədir. Azərbaycanda Çin istehsalı olan avtomobillər satışa çıxarıldı. Sabunçu rayonu Zabrat bir qəsəbəsi batır. Məktəbin yanındakı zibillikdir. Məktəb varmı burada? Hə, 307 saylı orta məktəbin düz yanıdır. İyidən qoxudan durmaq olmur. Deməli, burada Rusiya generalları ölkədən qaçır. FSB Rusiyanın müdafiə nazirliyi məsələn demədim. Kiyev Rusiyanın azadlığı. Donbasdan çıxarılması üçün Türkiyə səfiri Vasili Ukrayna Türkiyə səfiri ilə danışıblar. Vasili danışıbdı o insanların çıxmasını. Rosneftin ən böyük qaz yatağı partladılıbdı. Rusiyada Google bağlanacaq. Kailimskoye su anbarı dağıldı. Trump üçün, Trump ojəcək, aydın bunları demişəm mən. Macaristanı sıxışdırıblar yaman. Putinin kimçənə verdiyi maşın yolda xarab oldu, kimçən yolda qaldı, Putini söydü. Gecə saatlarında Kırım-Saki aerodromuna hücum edildi. İngiliz kəşfiyyat təyyarələri Qara dənizin üzərindədir. Məhz Trumpın dövründə ABŞ-Rusiya Federasiyasına sanksiyaları başlatdı. Yəni, qozumuza döyül Amerikada kim seçilir, seçilsin. Belə mesaj verirlər artıq, ucə geri addım. Bu arada Azərbaycanda 75-ci il təvəllüd Eldəniz Məmmədov da öldü. Biri öldü, biri ağır xəstələndi. İlham Əliyev adına layiq qırmızı qurd eşşəyi. Əslində bu xəstəlik qırmızı qurd eşənəyi idi. Neysə, geçsin. Qırmızı qurd eşşəyi deyirik biz ona. Qabil bəy Azərbaycanda səslə Putin bu vətəndaşları aparıb qırdıracaq. Bu da deyir. 28 iyun 2024-cü ildə həftənin cümə günüdür. Dəyərli izləyicilər, Rusiya Azərbaycanlı miqrantlar da daxil olmaqla miqrantları müharibəyə aparış şok planının detalları üzə çıxıb, belə ki, Moskva əmək miqrantlarını... Ovcum, bunlardan çox danışmışıq. Sağ olun, salamat qalın. Saat tamam olmamış, bitirək. Sabah gözəl yayınla sizin xidmətinizdə olacaq. Sağ olun, salamat qalın. Var olun.